Salam değerli həmvətənlərim, hər birinizi salamlayıram. Allah sizi var eləsin, Allah sizi fərhudar eləsin. Mən siyasi bloger Qabil Türkoğlu sizlərlə canlı yayımdayam. Deməli, değerli həmvətənlərim, değerli soydaşlarım, gündəmimiz nəylə davam eləyəcək? Gündəmimiz, deməli, ölkə daxilində baş verən proseslər, ölkə xaricində baş verən proseslər, deməli, siyasi arenada gedən proseslər, bu xarici müharibələrlə bağlı gedən proseslər, hökumət qanadından gedən proseslər, çox proseslər var ki, biraz bunlara aydınlıq gətirəcəyik efirimizdə. Değerli vətəndaşlarım, biraz bu bir neçə gündür Xalq Cəbhəsinin rayon və təşkilatlarında Xalq Cəbhəsinin rayon və təşkilatlarında o cümlədən deməli rəhbər heyətin çıxışında bir balaca radikallıq hiss edilir və elə xaricdə də Qənimət bəyin deməli çox oddalovlu çıxışları və elə bax bugünkü Bochum şəhərində deməli toplantı bu bir balaca Xalq Cəbhəsinin fəaliyyətinin intensivliyindən xəbər verir. Düzdür, Xalq Cəbhəsinin hər il toplantıları olur, bundan da böyük toplantıları olur. Nəticə əldə eləmək çətindir, nəticə o vaxt əldə olunacaq ki, mühacir hökuməti qurulacaq, dəyərli həmvətənlərim, dəyərli soydaşlarım. Deməli, dostlar, değerli həmvətənlərim, buradan çox nəticə çıxartmaq olar. Yəni, demirəm, bu xaricdə toplanmaq gözəl bir şeydir. Bu toplantılar müntəzəm olmalıdır, davamlı olmalıdır. Ancaq nəticəyə doğru yürümək lazımdır. Nəticə olmayan yerdə heç nə olası deyil. Əsas da maliyyədir. Bax, deyirəm sizə bunu bir dəfəlik bilin, bir dəfəlik. Birincisi, xarici siyasət. Birincisi, xarici siyasət. İkincisi nədir? İkincisi nədir? Birinci, xarici siyasət. İkinci, maliyyə, maliyyə, maliyyə. Yəni, maliyyə də deyəndə, değerli həmvətənlərim, sözün əsl mənasında var, hər iki tərəfdən imkanlarımız geniş olmalıdır. Deməli, birinci tərəfi götürək hələ bu xarici siyasət. Xarici siyasət normaldir. Bütün dünyada olan əsas fəalların böyük bir hissəsini öz ətrafımızda toplaya bilmişik, mühacir hökumətinə yığa bilmişik. Düzdür, tam net cavab verənlər var, bir 37 nəfər, 40 nəfər. Bir 5-10 nəfər biraz mənə zaman ver, gözləyək ki, bizim necə fikirləşməyə zaman ver deyənlər var, zaman istəyənlər var və s. və ilaxırı. Yəni, dəyərli vətənlərim, dəyərli soydaşlarım, xarici dəstək öz yerində, hər şey öz yerində, yəni dünya tanıyır, dövlətlər tanıyır, BMT tanıyır, AŞPA tanıyır. Hər birimizi tanıyanlar var, ümumiyyətcə təşkilatın başında duranları geniş tanıyanlar var və s. və ilaxə, və s. və ilaxə. Yəni, xarici siyasətimiz çox uğurla davam edir. Hər şey öz yerində. Yəni, mühacir hökumətinə istinadən deyirəm. Qaldı maliyyə məsələsi, maliyyə, maliyyə, maliyyə. İndi biz düşmüşük yalnız İlqar Hacıyevin üstünə. İlqar Hacıyevin sözünün açığı mən bilmirəm. Ya İlqar Hacıyevin yəni geniş imkanları yoxdur. Ya da ki, hansısa bir insanla bir şey var da, yəni düzdür, müəyyən yardımlara koşa bilər, amma başqa ümumi kontekstdən yanaşanda elə yardımlar var ki, ona koşa bilməz. Qaldı ki, belə də götürəndə mühacir hökumətin nə problemi var ki, 50 min, 100 min izləyicilərimiz var bizim, Azad Söz kanalı, mənim kanalım, Qənimət Bəyin kanalı, nə? Burada mühacir hökumətin hər halda bir hesab nömrəsi də olacaq, hər halda bir maliyyəsi də olacaq, maliyyə xidməti. Bir dənə kart qoysaq, arada bir ayda bir dəfə səslənsək, hərə bir manat, 1 dollar atsa, gəlib 50 min, 100 min dollar ayda pul edir. Bu da hamısına, hər şeyə, bütün layihələrə yetərlidir. Yəni, qısa bir zaman çərçivəsində nəticəyə qoşmaq lazımdır. Qaldı bu öz yerində, bu öz yerində. Yəni, Değerli vətənim, hələ ki, heç bir problemimiz yoxdur. İnşallah gələn həftə gözləyirik ki, sənədlərimiz senzurası bitsin, getsin müəyyən hansısa devlətlərə təsdiqə.
Ancaq ondan sonra da biz çox güman ki toplaşacağıq. Həm daxili auditoriyalar üçün toplaşacağıq, həm xarici auditoriya üçün toplaşacağıq və s. və ilə axıra. Deməli, əsasən bu siyasət barədə bu Azərbaycan müxalifəti istər ölkə daxilində, istər ölkə xaricindəki müxalifət barədə bu qədər mən elə hesab eləyirəm ki, sözün açığı bugün Tural bəyin və bəzi bəylərlə danışıq olmalı idi. Heç birinin zamanı olmadı danışmağa. İnşallah sabah da zadda ümumi toplantı edib, çatışmamazlıkları müzakirə edib, tez yerindəcə həll edib, bütün yekun sənədləri imzalamalıyıq, belə deyək, yola verməliyik, yola salmalıyıq. Qaldı bu barədə bu qədər. Qaldı ölkə xaricində baş verən hadisələr, bildik, dünən də dedim, müzakirələrə böyük səbəb olubdu. İsrailin müdafiə naziri, İsrailin müdafiə nazirinin sözçüsü lazım olsa nüvə silahından ata bilərik, yəni nüvə silahı istehsal edə bilərik, şey daha doğrusu istifadə edə bilərik deməsi. Bu Qazdənin zaten yarısını aldılar. Bu nüvə silahını Qazaya atası deyil ki, bu Gəncə boyda, nədir, Qazax boyda bir yer qalıbdır. Toz Qazax boyda bir yer idi. Nəsə Toz boyda bir yeri aldılar, indi qaldı Qazax boyda bir yer. Bir rayona nüvə silahı atırlar ki, bəyəm, bu aydın məsələdir ki, nüvə silahı deyəndə, yəni üstümə gələrsinizsə, dalızı dağıdaram, üstümə gələrsinizsə, bu bilirsə, bu İrana ataram. Bilirsə, bütün bu nə terror çıxır, nə meymunluq çıxır, deməli, hamısı İranın başının altından çıxır. Həmas terror təşkilatı, Hizbullah terror təşkilatı, İnqilab keşikçiləri, Qasim Tuğayları, Yəmən, Husilər, Musilər, harada dünyanın artıq terror təşkilatı var, hamısının dalında bir ölkə var, İran. Əvvəllər görmüşdük ki, bu Rusiya ilə bağlı ola da, bu Daşnakı, Maşnakı, Sadvalı, Madvalı, əvvəllər görmüşdü bu zirzibil, hamısı Rusiya ilə bağlı olardı. Yəni, bəziləri də iş etmiş edin, həm zirzibili iri Amerika ilə bağlıyırdı. Bu nədir çıxdı burada bu İran, nəymiş bu lotuymuş, nəymiş bunu qudurtdular, indi də bunun öhdəsindən gələ bilmirlərmi? Bu nə deməkdir bu? Dünyada baxana ki, nə qədər saysanız, hamısı bu terror təşkilatları, kimsi Erdoğan kimi özünü durbalığa qoyub, mücahidlər deyir terror təşkilatına, kimisi terror təşkilatı deyir dəyərli vətənlərim, yəni kimisi deyəndə reallıqda terror təşkilatlardır, hansısa bir dövlət tanımayıbsa bunun silahlı qüvvəsini tanımayıbsa deməli terror təşkilatıdır. İran yaradan şeydirsə, İrandan başqa kimsə bunu tanımırsa deməli terror təşkilatı. Erdoğan da ağzı qara danışmağına baxmayın. Erdoğan durub, bugün bu sözü deyir, sabah başqa söz deyir, dəyərləndirmələrim. Qaldı keçək o İslam təşkilatı yığışıblar, ora bilməm 57 ölkə yığışdı, 50 ölkə yığışdı. Ümumiyyətcə 57 müsəlman ölkə, ərəb ölkəsi var, müsəlman ölkəsi. O konfransın adı nə idi? İslam, nədir? İslam ərəb ölkələri konfransı idi, yoxsa İslam ölkələri konfransı idi? Hələ mən heç bunu bilmirəm. Hələ mən heç bunu bilmirəm. İslam deyilmişdi də, səhv eləmirəmsə. Qobun adına baxaq görək, İslam konferansı bir baxaq görək. Dəyərli vətənlərim, məncə İslam konferansı idi o. Qoyun, təzdən baxın mən ona. Deməli, dəyərli vətənlərim, İslam ölkələridirsə, İslam ölkələridirsə, niyə Azərbaycan, bu Putinin şaydan maydan ölkələri yox idi orada, Azərbaycan, Türkmenistan, Tacikistan, Özbekistan, Kazakistan neden yok idi orada? İkincisi, eğer təkcə Ərəb ölkələri üçün idisə bu toplantı, onda Erdoğan nə gəzirdi orada? Maraqlı sualdır da, dəyərli vətənlərim. Deməli, burada görək İslam, bizi de İslam ölkələrinin ölkələrinin neçənci toplantı idi bilmirəm bu. Nəsə toplantısı. Son toplantısı yazaq. Son toplantısı. Toplantısı. Özdə fikir verir. Dəyərli vətənlərim.
İslam Əməkdaşlıq Təşkilatı, İslam Əməkdaşlıq Baş Katibi vəzifəsinə görə 19-cu bu görə harda toplanıblar bunlar, nədir, nədir? deməli, hər nə isə sözüm indi ondan getmir, dəyərli həmvətənlərim. Erdoğan bizə də Erdoğan. Deməli, Səudiyyə Ərəbistanı toplantıya getdi, toplantı. Deməli, baha görə burada ümumiyyətcə toplantı var mı? Bunlar gedib. Nəysə, ağlara qalsın, təpəsinə daş düşsün bu Erdoğanın da. Baxaq o toplantıya, dəyərli soydaşlar. Bu arada yayımımızı bəyənin, paylaşın. Yayımımızı bəyənin, paylaşın, dəyərli vətənlərim, dəyərli soydaşlarım. Yenə deyirəm, İslam ölkələrinin toplantısıydısa orada, İslam ölkələridirsə onun adı, toplantı İslam ölkələrinin toplantısıydısa, İlham Əliyev, yenə deyəm, bu sür-sürtüyü Orta Asiya ölkələri haradaydı? Yox, əgər Ərəb ölkələrinin toplantısıydısa orada, onda Erdoğan nə gəzir orada? Deməli, dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, doğrudan da məzəli söhbətdir. Mən deyəcəm ki, dilənməyə getmişdi, dilənməyə. Gördüyünüz ki, zaten toplantı sadəcə başqa söhbət idi. Ərəb ölkələrinin başçılarıyla oturub orada ayrıca-ayrıca, necə deyərlər, ayrıca-ayrıca söhbət eləməsi. Üstəlik, bəzi orada məsələlər var idi. Hamısı bir-birinə qırğın, hamısı bir-birinə protiv ölkələrdir, dəyərli həmvətənlər. Və yığışıblar, güyə müsəlman ölkələrdir. Orada 2 dənə, 3 dənə ölkə tapanmazdınız ki, çəkişi bir yerə vursun. Hamısı bir-birinə ziddiyyətdir, hamısı bir-birinə küskün, hamısı bir-birindən düşmən olan ölkələrdir. İrandır, İran hamısından düşməndir. Üzdə gedib orada oturmağına baxmayın. Hamısından düşməndir. Sadəcə işi keçir, çünki orada Həmas, Hizbullah buna bağlıdır. Məcburdur geçsin orada. Əslində qalsa, dəyərli həmvətənlərim, Hizbullah buna bağlıdır. Həmas biraz deyəsən Qətərə bağlıdır. Bütün hallarda Yəmən, Husilər, Musilər, Kassan briqadaları, nəbnə Tuğayları, hamısı İrana bağlı, məcburdur. İran bütün Ərəb ölkələrindən, müsəlman ölkələrindən düşməndir. Keçdi Erdoğanı. Erdoğan özü İranla mehriban düşmən olsa da götür deməli Bəşər Əsəd orada, Sisi orada. Bunlar hamısı Erdoğanla qarşı düşmən adamlardır. Oradakı götürün ölkələri çox dərinə girmək istəmirəm. Hamısı bir-birindən düşmən, hamısı bir-birinin ayağının altını qazan. Hamısı Amerikaya xidmət edən düşmənlərdir, bir-birinə düşməndir. Deməli, dəyərli vətənlərim, dəyərli soydaşlarım, bu arada sizə nə demək istəyirəm mən? Bu arada onu demək istəyirəm ki, baxın, bütün Türkiyə kanallarında bir abu hava var. O abu hava nədir, qardaşlar? Bax, Türkiyə kanallarının hansına baxsanız, bu arada onu deyim ki, dəyərli həmvətənlərim, bu İlham Əliyevin İsraili dəstəkləməsi fiyaskoya uğradı. İlham Əliyev sadəcə o qədər ikili balanslı siyasət adı altında gah Avropanın, gah Rusiyanın götünə girməklə o qədər məşğul olub ki, İlham Əliyev sadəcə indi də nə qayırır? Putin barmaq silkələdi, küçük dedi, mən dedi, İsraili dəstəkləmirəmsə, sən kimsən ki, İsraili dəstəkləyirsən? Sən kimsən ki, İsraili dəstəkləyirsən? Yəni, dəyərləmədən ondan sonra necə deyərlər İlham Əliyev, deməli, bircə dəqiqə. Dəhşət xəbər gəldi, dəyərli həmvətənlərim. Çox dəhşət xəbər gəldi, dəhşətli xəbər gəldi, dostlar. Dostlar, Azərbaycanın tərpədəsi xəbər gəldi, indi onu sizə verəcəm. Xayiş edəm, biraz yayımı bəyənin, paylaşın. Dünya lideriniz, bu da dünya lideriniz Erdoğan, gör nə içir. Bax, rumkalara bax, rumkalara. Zakuska var mı? Zakuska. Oba, Erdoğan gör nə içir. Bax. Döyüşdür, tokuşdur. Döyüş tokuşdur.
Dostlar, yani bunu ben buna toxunarıq. Başka sahələr var, ora toxunarıq dəyərli həmvətənlərim. İndi baxın sizə bir şey göstərəcəm. Mən burada bir şey göstərəcəm. Əbəy bu çox Salam bəy bu çox dəhşətli xəbərdir. Çox dəhşətli xəbərdir. Bunu mən istəyirəm sabah heç kim bilmirsə bu xəbəri sabah verin baxış saymaz olsa. Yaxşı mı? Sən danla atkinin. Deyirəm mənə baxış saymaz olsa sabah çünki elə bir ciddi xəbərdir. Elə bir gözəl başlıqdan bu xəbəri verə bilərəm ki ayrıca efirdə. Ancaq necə deyərlər baxış sayım qane eləsə bu gün verəcəm bu xəbəri. İlham Əliyevin çox bir biabırçı bir hadisəsi yenə ortaya çıxdı. Biabırçı bir hadisə ortaya çıxdı. Dəyərli vətənlərim, biabırçı bir xəbər ortaya çıxdı. Qabilə haqq kazandıran xəbər İlham Əliyevin papağını yerə soxan bir xəbər ortaya çıxdı. Və dəyərli vətənlərim, dəyərli soydaşlarım, deməli... Dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, deməli sizlərdən xahiş edirəm bu xəbəri eşitmək istəyirsinizsə, bu gün hərə özü kimi ikicə nəfər şərəfli insan gətirsə bura, bir baxış sayı bizi qane eləsə, mən xəbəri ilə burada da verəcəyəm. Burada da verəcəyəm xəbəri, amma baxış sayım qane eləməsə, sabah elə yayımımı bu başlıq altında, deməli bu başlıq altında həll edəcəyəm. Deməli, dəyərli vətənlərim, dəyərli soydaşlarım, keçək, dəhşət. Hələ dəhşətə keçməmişdən qabaq, bu necə deyərlər, İlham Əliyevin balanslı siyasəti. Baxın, İlham Əliyev yalandan Azərbaycanda İsrail səfirliyidir, nədir? Qabağında bax belə İsrail bayrağı zad qoydurur. Sadə o, necə deyim, 5-10 nəfərə, media işçisinə, fəala, bax belə... Necə deyərlər? İsraili dəstəkləyirmiş kimi İlham Əliyev etdilən. Dəstəkləyirmiş kimi görüntülər verir İlham Əliyev. Amma reallıqda İlham Əliyevin özü də elə bu gün Ceyhun Bayramovun çıxışında da deyildi ki, bunlar ancaq Fələstini dəstəkləyirlər. Sadəcə Putin qulağını burdu. Putin Güzləyəcim, bay bay, lazımdır bu qardaşımız öz üzərində. Buna bax, dəyərli həmvətənim, Azərbaycan şir kimi oğlanı nə günə düşübdür, baba. İndi də burada paylaşıblar ki, dostlar, həkim lazımdır, qardaşı öz üzərinə götürsün, maksimum paylaşın bu qardaşa kömək. Ağzı burnu dağıdıblar, bak, qazidir, nə pulu var, nə həkimi var, dostlar deyir. Həkim lazımdır, pul lazımdır. Baxın, dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, görürsünüz. Yəni İlham Əliyev aşağı təbəqədə nazir yox, nazirdən də aşağı. Mirşahin səviyyəsində zaten, nə bilim bu, türk-türkü səviyyədə. Mirşahin deyil, məhz çünki Mehriban Əliyev İrana bağlı adamdır. İranın adamıdır Mehriban Əliyev və Mirşahin elə şeylərə həssasdır. Sadəcə olaraq, necə deyəlim, o İsmail Zalovzad var, sür-sürtük. Həmən onun səviyyəsində adamlarla İsrailə dəstək verə bilərlər, amma İlham Əliyev nazir və prezident, nazir, baş nazir səviyyəsində heç cürə dəstək vermir, İsrailə verə də bilməz. Çünki İlham Əliyevin Putin qulaqlarını çəkibdir, qulaqlarını çəkibdir. Dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, deməli bircə dəqiqə. Bəy, bugün Fransa texnikaları gəldi Ermənistana, bir yandan daşınır Gürcüstan üzərindən, dənizdən. Başqa da çox şeylər var. Paşinyan dedi, müharibə olacaq. Azərbaycan müharibəyə hazırlaşır. Bizimkilər deyir, Fransa texnika gətirdi, onlar hazırlaşır. Reallıq. Nədir, onları diqqət yetirin, çünki sabaha çox önəmli bir efirimiz olmalıdır. Deməli, dəyərli vətənim, dəyərli soydaşlarım, belə bir səs attım generala. Keçək indi xəbərlərimizə. Yəni, bunu yekunlaşdırım ilə keçək. Dostlar, bütün Türkiyə kanallarında açırsan, istəyir İlham Əliyevə bağlı Haber Global kanalı olsun, istəyirsə CNN olsun, TRT olsun, nə bilim Habertürk olsun, Türk Haber olsun, nə olur olsun, hansı kanala girirsənsə, xüsusilə son 10-15 gündə
ancaq nə danışırlar, nə paylaşırlar, bax, nə eləyirlər bilirsiniz? Erdoğan'ın komandasındandır bu. Bu Erdoğan'ın komandasındandır dostlar. Bütün Türk kanallarını açırsan, qardaş, Hamas İsrail'i belə vurdu, İsrail ordusu Gazze'ye girə bilmir, İsrail ordusu darmadağın elədi, Hamas belə vurdu, Hamas elə vurdu, 3 ölkə İsrail'i vurdu, İsrail müharibəni başlamağa peşman oldu, İsrail məhv oldu, İsrail belə oldu, İsrail belə oldu. Bax, belə xəbərlər, şəkillər qoyurlar belə başlarına. Niyə? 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 10-15 günə qədər bundan qabaq, amma bir neçə kanallar və yaxud elə kanalların bir hissəsi İsrailin də uğurlarından danışırdı, da, sahədə uğurlarından danışırdı. Amma niyə indi danışmır? Qardaş, real İsraildən gələn kadrlara baxırıq. İsraildən gələn real kadrlara baxırıq ki, İsraildən gələn kadrlar onu deyir ki, Qəzzaya da giriblər, oranı da parçalayıblar. Bir neçə istiqamətdən qoşun girib, belə bayraqlar çıxır. Ay bala, səs kəs orada. Bir neçə istiqamətdə, özür istəyirəm, pişiyə görə uşaq ağlayır, ona görə məcbur idim bir səsimi çıxardım. Deməli, dəyərli vətənlərim, dəyərli soydaşlarım, baxırıq, yəni ayrıca kəsmək istəyənlər burdan belə kəssinlər. Bir dən qoyub pişiyi salım, gəlim uşağın da səsi kəssin. Bu yarımçıq kəsməsinlər. Bəzi qardaşlar TikTok üçün videolar çəkirlər. Elə buradan belə kəsərlər. Deməli dostlar, məsələ nədən ibarətdir? Yəni 10-15 gün bundan qabaq sahədən, reallıqda İsrail Hamas savaşından baxırdıq. 70% Hamas desə də, Fələstin desə də, bir 30% İsrailin sahədə uğurlarını deyirdilər. Türkiyə kanalları. İndi hansına baxsanız, istəyiniz Haber Global'a baxın, istəyiniz TRT, CNN, nə bilim, Haber Türk, nə bilim, o qədər kanal var ki orada, Sözcü televiziyası və s. Hamısı, bütün Türkiyə kanalları baxırıq ki, girin, bax belə vurun üstündən bütün kanalın videoları çıxsın, hamısında şəkillər qoyublar, qaşı belə, gözü belə, üzü bağlı, Hamas İsraili vurdu, Hamas raket yağdırdı, Hamas paytaxtı vurdu Tel Əvivi, nə bilim, 3 ölkə İsraili vurdu, İsrail girdiyinə peşman oldu, Qazzədən həm 600-dən çox itkisi oldu, Qazzədən həm 300 tankı vuruldu. Bax, belə xəbərlərdir hamısı, bir dənə İsrailin uğuruna, İsrailin torpaq almasına, orada nələrəsə, o nəyəsə milləti köçürdü oradan, torpaq aldı, bayraqlar saçdı, nə bilim nə, belə şeylər göstərmirlər. Niyə görə bilirsiniz? Bu komanda Erdoğan tərəfindən verilib. Birincisi, əvvəl Erdoğana lazım idi. Aj Türkiyə, 60-70% çörək tapanmayan Türk xalqı ancaq geri zəkalı Qazze, İslam, din, iman deyə Erdoğandan islahatlar, niyə devalvasiya oldu, niyə bu faiz qalxdı, niyə nə bilim qiymətlər qalxdı, bunu buna görə protestolar yox, ancaq Qazze'yə görə protestolar olsun. Və bəli, Erdoğan kifayət qədər nail oldu. İsrail vurur İsrail. İndi də nədir? İndi də xalq real Erdoğandan nəsə gözləyir. Ki Erdoğan İsraili vuracaq. Ah, Erdoğan Delavoy kişi şeylər verir. Bu Erdoğan son bəyanat verdi. Erdoğan qırmızı cizgisini dedi. Erdoğan nəm Amerikaya belə reis çəkdi. Erdoğan İsraili bellədi. Gəmilər gedir. Nə bilim o gedir. Nə, indi reallıqda Erdoğan heç eləməyəcək. Eləyə də bilməz. Əslində Amerikanın 40 dənə hərbi bazası kiçikdən böyüyə. 40 dənə Türkiyənin içərisində 40 dənə hərbi bazası var. Yəni kiçikdən orada eləsə əskər yoxdur. Radio lokasiyalar qoyublar. Radio elektronu barbar deyirlər.
Neyse. Deməli dostlar, bunu nəyə görə belirləyirlər? Məqsəd nədir burada belirləyirlər? Bilirsiniz. Yəni artıq məzlum durumda göstərmirlər. Yəni Fələstin, Hizbullah ölür, qırılır. Fələstin qırılır, Hizbullah qırılır, Hizbullah belə məhv oldu. Belə göstərmirlər ki, xalq deyəcək Türkiyə niyə girmir? Erdoğan girməli idi axı, Türkiyə niyə girmir? İndi necə göstərir? Ay, sanki İsrail Həmas döyürmüş, sanki İsrail Həmas dağıdırmış. Daha nə problem var dağıdırdan ha? Nə problem var? Türk xalqı da düşünür bir belə adam, sadə bir vətəndaş baxır, biz də Fələstini küçümsüyürük. Fələstin yahudilərə qan oturub. Ay, Fələstin 600 nəfəri öldürdü. Ay, Fələstin 300 tankı belə vurdu. Ay, Həmas bellədi. Ay, Həmas buradan vurdu. Ay, Hizbullah oradan vurdu. Yəni, Türkiyə nə ehtiyac var ki, Erdoğan başını bəliyə soxsun? Onsuz da qabağında duruş gətirə bilirlər də. Onsuz da üç ölkə hədəf alıb də İsraili. Onsuz da İsraili qovurlar də. Onsuz da yahudilər girdiyinə peşman oldu da. Bax, belə görüntülər. Belə görüntülər göstərir, Türk xalqını yatızdırırlar, siz sakit olun. Yatın, yatın, bana belə yatın. Halbuki real görüntülər gəlir əlimizə çıxır İsraildən, onu indi mən də sizə göstərə bilərəm. Real görüntülər gəlir əlimizə çıxır ki, bütün Qəzzanın böyük bir hissəsi, nə bilim o ətraf şəhərlər, hamısına Yahudi bayraqları taxılıbdır, hamısına Yahudi bayraqları taxılıbdır. Bütün o tunellərin ağzı kapanır. Çox böyük şəkildə əsir götürürlər. Buna bax. Buna bax. Həmasdır. Buna bax. Sihir deyir şalvarına bak. Həmas götür verəsin. Deyil əmbətən. Həması əsir. Belə şeyləri göstərməzlər. Belə şeyləri göstərməzlər. Bu deyicə bir dənə yerdən bircə gündə götürülən əsirlərdir. Yəni dostlar, Erdoğana pusada elə görüntü sərf eləyir ki, ona görə bütün mediaya deyib ki, hamınız Hizbullahın uğurundan yazın, Həmasın uğurundan yazın, hamınız İsraili vurdu, dağıtdı, tökdü yazın. Yəni deməsinlər ki, ay Erdoğan, niyə sən şey eləmirsən, niyə qoşun yeritmirsən, niyə əl qoymursan? Yəni cəmaat görsün ki, ay Hizbullah da dağıdır dana, Həmas dağıdır dana, da İsraili qırdı qatladı dana. Ay, hər yerdə yazırlar efirlərdə. İsrail girdiyinə peşman oldu. İsrail, nə danışırsınız? Parçaladı hamısını aldı. Parçaladı bax belə bu tərəfə. Qüdsdən yuxarı hamısını aldı. Nədir o Qəzzanı böldü ki. Əlimizdə videolar var. Hər yerdə binaların başı ordu. Aşağıda texnikalar işləyir. Hər yeri aldı. Millət baxıcan ağı bayraq götürüb hamı köçür. Hani be Həmas, hani Erdoğan, hani kırmızı çizgi, hani ne bileyim Yemen, ne bileyim o birisi, bu birisi, El Kassam, ne bileyim El Qasim, ne bileyim El, ne bileyim ne, Nusra, hani be bunlar? Kurtarın göre İsrail ordusu, dünyada en müasir texnikaya malik olan Amerika'dan sonra ikinci ordudur. Adama deyirlər ki, Müdafiə Nazirinə deyirlər, sual verirlər ki, nüvə silahından istifadə eləmək, deyir, bəli, gündəmimizdə o da var, nüvə silahından istifadə edəcək lazım olsa. Bütün dünya bir tərəfə durdura bilmirsə, and olalar, istədiklər vaxtı nüvə silahını da ata biləcək. Məndən soruşsanız, bu savaş açan duracaq, mən deyim mi sizə açan duracaq? Deyərsə, Qabil, bəs sən nə bilirsən də, bu savaş açan duracaq, axı bu... Gəlin burada bugün gündəmin deməli bir məsələdə Nadim Əlixanovdur, Əlimanovdur, nədir? Onu paylaşıblar, Nadim o, ekstrasiyas Nadim. Bu da belə özünü elə danlaya-danlaya çıxış eləyir. Niyə danlayırsan, sağa kimdir gülə? Mən Azərbaycanda olanda belə pis çıxmasın. Polkovnik generaldan öpüşüb görüşən adam olsam da, mən Nadim kimi adama əlim çatmadı bir onunla bir görüşəm Azərbaycanda. Yəni
Kimdir bu Nadi Məkrülən? Sadəcə belə danışır, indi hər nəysə. Baxaq buna, baxaq Nadim bugün elə. Hara girirsən TikTok'a, hara girirsən Facebook'a, hara barmağını, burnunu soxursan qardaş, Nadim oradan çıxır, hamı da paylaşır. Mənə də bir bəlkə 100 adam attı. Gəlin bir baxaq görək Nadim nə deyir, sonra mən deyəcəm sizə başqa şeylər. Baxa görək. O reklamlar bitsin, Nadimin bu proqnozlarına baxaq. Dalıncaq dəyərlən vətənlərim, mənim proqnozuma baxarıq. Mənim proqnozuma, dalıncaq baxarıq. Dalıncaq baxarıq, görək, görək. Rəhəbəli Azərbaycanda dünyanın hər bir yerində evləri dağdan büyük təbii fəlakətlər yaratacaqlar. Bunu artıq biz görürük. Bunu Amerika yaşayan bir professor da demişdi. Amma mən bunları illərdir deyirəm. Siz bir professor, bir politolog danışanda onları paylaşım edirsiniz. Onları işidirsiniz. Mən bir ekstrasens olaraq danışanda Allahın işinə qarışmayın deyirsiniz. Nə vaxtdan Putin ilə Zelenski Allah olublar. Onların verdiyi qərarların nəticəsində o qədər evlər yıxıldı, o qədər insanlar öldü. O qədər Quranında mələk yazıldığı 40 günü keçməmiş uşaqlar raketi başına düşərək öldü. Niyə? Onları qorunurlar. Çoxlu insanlar din təsiri altına salaraq, yalanları dolduraraq cahilləşdirirlər. Biz Allaha dua edərək, Allahın yolunda, Allahdan istəyərək, amma hərəkət etməliyik, eləyirikmi, etmirik. Ona görə də 3-cü Dünya Savaş 2025-ci ilə qədər getirib çıxartacaqlar. Mənim dediklərimi sabah hər hansı bir Türkiyədən və ya bir başqa ölkədən hər hansı bir professor deyəndə siz deyəcəksiniz ki, filan adam bunu filan vaxt demişdi. Mən Nadim Əlifanov hər zaman, hər il bunları sizə deyirəm, təkrar edirəm. 2024-2025-ci ildə biz çox çalışmalıyıq əlindən gəlini eləməyə ki, bu zəlzələdən minimum ziyandan çıxaq. Təbii ki, mən Allah deyiləm, mən analiz edirəm. Psixoloji analizlər, politoloji analizlər və biraz da hisslərimdən danışıram. Həyat evləri kim ki ala bilir, kim ki Novostroykada bağlı evlər var, keçib həyat evində yaşamaq daha riskdən az risk, yəni ki, keçirmiş olur. Mən şəxsi fikirlərimi deyirəm. Böyük bombalar, atom bombaya oxşar raketlər 2025-ci ilə qədər 2 il qalıb atacaqlar. Və bəzi maskalar, bəzi şeylər alıb dərmanlar ki var indidən, kimlər ki özün üçün saxlasa, gələcəkdə onların sağ qalması o şeylərin içində böyük bir şans olacaq deyə düşünürəm. Sözüm mənə inananlaradır. İnananmayanlar indi çoxları təbii ki mənə izləmir və ya səhifəni tərk edir, acıları işitmək istəmir. Və ha belə təbii ki, qulublarda orada buradadır. Bəlkə də onların o qulublarında olması yaxşıdır, qoy olsun. Onlar o zamanında qulubda, karaoke-lərdə, orada burada gecə yarısı olarkən onların bəlkə də çoxların boya olduğu üçün o hadisələr baş verdiyində ya qaçmağa şansın olar, yəni ki, Allah ürəyində olmayanlara, cahillərə, bu sözləri işidib qulaq ardı eləyənlərə başına da nələrsə gələndə ya onlar sağ qalanlar ya da onların əzizləri məni çox gözəl xatırlayacaqlar. Deyirsiniz ki, Nadim, bu açıq proqnozları niyə deyirsiniz? Mən heç kimə məcbur etmirəm bunları qulaq asın deyə. Heç bir kəs mənə bunu qulaq asmaq məcburiyyətində deyil. Sadəcə bunları işidən adamlar bəlkə də özlərini gələcəkdə nədənsə strahovka edə bilər, qoruya bilər deyə deyirəm. Bəlkə də kiməsə nəsə bir şans olar, kömək olar özünü qorumaqda və ya düşünməkdə. Mənə gülənlər də çoxdur. Çünki mən gülməli danışıram. Bugünkü gün villalarda, qəşəng şərait içində oturan, hər hansı bir təhsil sahibi olan, mənim hisslərimdən xəbəri olmayan, mənim gördüklərimi görməyən adamlar da mənə gülə bilər. Başlayaq büyük təbəqədən. Və hər şey Allahın əlindədir. Biz heç nə eləməməliyik. Sadəcə dualar bizə kömək eləyər deyə düşünənlərə də mənə izləməyib gülə bilərlər. Evi yoxdur, siz də görün. Dəyərlən vətənlərim, dəyərli soydaş. Rahatlıqla mindir. Deməli, mən nə düşünürəm? Mən düşünürəm bu İsrail savaşı. Yo, Nadim deyir, zaman-zaman da Nadim dediyi çox şeylər ortaya çıxıbdı. Mən fikir verirəm, diqqət edirəm. Sadəcə nədir məsələ? Mən ehtiyat icidin yaraşığı. Elə bil, biz bir uzun yola çıxmışıq. Məsələn, elə bil, Qazaxdan Bakıya çıxırsan və yaxud indi biz doğulandan ölənə bir yol yürüyürük biz, yol, şərəfli ya şərəfsiz, axırı ki, bir yol yürüyürük
O yolu yürüyen zaman sen sağlamlığını zaman zaman yoxlatdırmalısan, o yolu atdan yürüyəcəksən, maşınla, bəzən təyyarə ilə, onun sazlığına, nasazlığına diqqət edəcəksən. Yoxsa sən maşının yağına, motoruna, suyuna baxmadan elə min ki, mən Bakıya gedəcəm Qazaxdan, əlbəttə ki, yarı yolda sənin başına hər bir bəla gələ bilər. Ona görə ehtiyat igidin yaraşığıdır. Ehtiyat igidin yaraşığıdır, yaxşı at arxanı, yaxşı oğul qabağı düşünər. Prinsipindən hərəkət eləmək lazımdır. Bütün hallarda mən düşünürəm, İsraildə savaş nə zaman bitəcək? O zaman bitəcək ki, o zaman bitəcək ki, ya Hindistan Çinə girəcək, ya Əfqanistan İrana girəcək, ya nə bilim, bəlkə də biraz uzaq atacaqlar, Nigeriya Nigerə girəcək. Mali Nigeriyaya girəcək. Ya Şimallı Koreya, Cənubi Koreyaya girəcək. Bütün hallarda dünya müharibəsi, bu dünya müharibəsi Ukraynadan başlamalı idi. Gizli də gedirdi zaten. Amma bu dünya müharibəsinin, bu İsrail savaşı dünya müharibəsini açıq müstəviyə çatdıranda mənə elə gəlir ki, bu savaş bitəcək. O Ərəb ölkələrində heç birinin duxu yoxdur, nə kim nəsə savaşsın, ola mümkün deyil. Sadəcə ya Hindistan, Çin arasında ya da Taliban girə bilər. Müsəlman ölkələrində bir dənə Talibandır, o girə bilər. İrana, vəssalam. Bu barədə bu qədər, dəyərli həmvətənlərim, dəyərli soydaşlarım. Buna bax, başını sığallayır, elə bilir ki, balaca uşaqdır, sonra görür, yox, axsaqqal kişidir. Nəsə, başım bıraraq. Demək, öz dərdimizi çəkək, hiç göstərmirəm bunu da. Nəsə, dəyərli mədələrin, dəyərli soydaşlarım, baxın, dostlar. yenə yiyir, bax, qabırğanı qoy qabağına, baboş, qabırğanı qoy qabağına, burnundan gəlsin sənə, əlindən düşdü. Burnundan gəlsin sən, onu kameranın qabağında yeməsən olmurdu. Fakt, şəxsən mənim Almaniyada onu yemək imkanım yoxdur. Onlar indi arada bir burada, yəni vaxt olanda pul olmur, pul olanda vaxt olmur. Sözüm indi ondan getmir. Bax, o antilikotu Azərbaycanda, dostlar. Azərbaycanda o antilikotu necə deyərlər? Bax, bunu 70-80% insanlar yiyə bilmir də bu qabırğanı. Bax, bunu yiyə bilmir 70-80% insanlar. Domuz kimi çıxıb orada yer, nəyə görə yer, bilirsiniz? Nəyə görə? Ona görə yer ki, İlham Əliyev mesaj verir, Vilayət Yevazov mesaj verir ki, ay qazilər, bax siz Qarabağda getdiniz, can qoydunuz eləmi? Şəhid oldunuz eləmi? Sizin ailələriniz elə yemək yiyə bilmir. Onu yiyə bilmir. Bax, götünü verən onu yiyir. Ancaq sizin şəhid olan, qazi olan, veteran olan evladlarınız bax bunu yiyə bilmir. Yəni, dəyərlən vətənlər. Ona görə insanları, kişiləri kişilikdən salır. Nə qədər adam artıq mahnı çıxardıb, mahnı oxuyur, şeir oxuyur, baboş olmaq istəyirəm, başlığında şeir oxuyur. Nə qədər adam. Da yiyirsən zəhərin, Azərbaycan xalqının spermasını yiyir, qəhbənin balası, nəsli qəhbə. Düz deyirlər də, Bərdədə bir dənə oğlan olmadı, bunu başa salsın. Bərdədə yaxşı oğlanlar çoxdur, qardaşlar çoxdur. Bəcə diqqətlərindən kənar saxlayıblar. Bir dənə kişi olmadı, bunu başa salsın. Bakıda, Bərdədə, hər nəysə də o bölgəli, har olur olsun. Belə buna baxanda boynumun dalı qaşınır, belə. Özümü peysər hiss edirəm, bu. Mən buna baxıram, belə. 40.000, 45.000 canlısına baxırlar. Nə qəhbənin balası olasan ki, sən buna baxasan, Ejnəz yiyib sıçacaq da, götü də bu yoğunluqdadır, sıçacaq da. O da bax, donuz kimi yiyir də, sıçacaq da. Hamı gülüş, bax, burada hamı gülüş işarəsi qoyur, bax. Hamı altdan gülüş qoyur, kameranı bağla yiyir, yazır, nə olsun? Adama deyərlər, ay, gülüş işarəsi qoyan, ay, buna nifrətdən baxan o 90%-iniz nifrətdən baxırsınız, qan dombalaları. Qan dombalalar, nifrətlə də baxsanız, bu yeyir, bax,
Qozuna da almır. Sən naborot buna reyting kazandırırsın. Niye bakırsınız ha? Ne kadar bak, yir bak, yir bak. Ona bak. Bak donuz kimi yir, bak donuz kimi. Ya bunun neslinde bir tane kişi olsaydı bu oradan belə yemezdi de. Bir tane perdeden bir tane oğlan bunu başa salsın. Ne desin ki, hanım ya oğlan kimse desin ki, qandon oğlu qandon. Kameranın qabağında bunu yeme. 70% insanlar yiye bilmir bunu. Vallahi billahi bu Vilayət Eyvazovun kurasiyasındadır. Vallahi bu Mehriban Əliyevan, İlham Əliyevin projesidir. Bunlar elə belə baboş olmayıblar. Bunların hamısını İTV'də, ATV'də, Göt TV'də, Xəzər TV'də, o Zaurlar, Baxşəliyevlər, o bizlər, bunlar reklam elədilər bir adamı vidinə, TikToker vidinə saldı. Adam yox, TikToker, Petux vidinə saldılar. Ona sümüyü də gəmirir, acı oğlaş. Hə, götünü verib alasan da, ətinə sümüyü gəmirirsən, hə, cındır oğlu cındır. Götü verib alasan da, da altında 0 kilometre maşının evini düzeltirdin, Bakıdan deyirlər ev alıb, sana artık gizlədirlər onu. Generalların qardaş uşaqları, generallar sənə pul göndərdirir. Nə hər isən, kəbirənin qohumları, balaları, həm kimləri göndərdirir. Buna bak. Böyle valla dehşetti, dehşetti ya, dehşetti ya. Ama buna ne bakırsınız ya? Əsəbləşmirsiniz ya? Ne kadar qandon oğlu qandon olasan buna, ben göstereyim sadece deyirəm etmeyin belə. Hamısı da gülüş işarəsi koy. Ne gülürsənə? Ne gülürsənə? Bayışsı qəhbə. Bak hamısı gülüş işarəsi koy bak. Hamısı gülüş koy, hamısı. Dayanma ben gülüşecek. Bayışsı qəhbə, anası qəhbə. Neye gülüş işarəsi? Gülüş. Çörəyi udur, boy, gülüş işarəsi. Neye gülürsənə? Neye gülürsən? Qandon oğlu, qandon. Gülməlidir. Götünü verib alıb yer də. Nəslin, ailənin fəxridir də. Yaxşı oğlan olsa atası, anası, nəməzləri başına dolanar da. Petuxdur deyə hamı əl çəkib. İndi 2 dənə petuğa da qoşulur. Apelsin nə tərəyir? Adam var ya, ildə bir dənə. Mən Azərbaycanda olanda şəxsən elə olurdu. İldə bir dəfə ailəmi onu ala bilmirdim. Bizə kül alamır. Budur bak, yer bak. Əsəbləşirəm baxanda. Sadəcə geri zəkalı peysər, millətimizin peysər toplumu var. Özə böyük bir toplumdur. Sadəcə tam demirəm, çünki Fələstinə dəstəyimiz davam edəcək. Fələstinə dəstəyimiz davam edəcək. Ceyhun Bayramov. Rus hara itəliyir, bunları orada sürüşüb gedirlər. Qardaş, bu kimdir ki, şey eləməsin? Budur bak, sərəd qoşunları. Əskərimizi nə vid eləyir, bilmirəm. Bak, bu da Azərbaycan devlət sərəd xidmətidir. Qəstindən çəkib paylaşıblar. Çünki siğə bağladı. Elçin Quliyev, İlham Əliyevin yeznəsi, Fəxriyə Xələfovanın şeyini əmən. Elçin Quliyev, baxın, onun generalları nətər əskərimizin başına vurub gözdən salırdı. Ha, ay, silahı düz tut deyirik. O da bax, durub da əskərimiz. Qəsdən əskərimizi təhqir eləmək üçün, o da bax, əskərimizin cinsi orqanını çıxardıblar, ya tələsi, ya forma döyül. Zamoksa çürüyüb də, çürüyüb zamoksa, qabağı açıqdı. Ya bu hər neysə də bütün hallarda ya formanın pis gündə olmağından, ya qəstindən ediblər bunu, devlət sərhəd xidməti. O da bax, ordunu gözdən salmaq üçün İran tərəfinə atır, o da paylaşır bax belə, əskərin şeyi çöldə qalır. Şeyi çöldə qalır, Elçin Quliyevin arvadı, qızı, gəlini baxacaq ona. Yalamağa gedəcək Yekaterina köpüyor. Sonra bu Tovuzda deyir Tovuzda toyda Armeniya arağı verirlər. Qarabağdan gətirilmə arağı Armeniya arağını Tovuzda verirlər. Görürsünüz gözdə qızdır, qadındır. Qadın yox, qəhibədir. Birinci arağ deyil, bu çaxırı oxşuyur. Çaxırdır. Birinci arağ deyil, bu yazıblar Tovuzda toyda Armeniya arağı toyda verilir. Birinci babu çaxırdı.
İkinci, biz tərəfdə qadınların da yarısı ilə yarıya qədəri araq içir, çaxır içir, hər neysə. Bu Armeniya yazılan çaxırı da bir qadın tutubdu. Yenə kişiliyi var ki, bunun tutubdu, çəkibdi bu qadın. Özü də yaşlı qadın dəllərinə baxanda görürəm ki, hazır 70-60-dan yuxarı yaşı var. Armeniya. Və deyirlər, bunu Qarabağdan gətiriblər. Qarabağda çaxır zavodu var idi. Qarabağda araq zavodu var idi. Ha? Ha, nə danışırsınız? Ya deyin ki, bütün bizim zaten marketlərdə də erməni malları çıxır. Bizim erməni məmurları gətirir. Ya da burada başqa nə var ki, Toz rayonundan birində mən dedim axı bir komandir var, kadra rəis gəlmişdi. Təzə gəlmişdi, dostum idi. Bir oxumuşuq, bir yerdə çox işləmişik. Gəldi bizim kağızla manqaz ad elədim. Dedi Qabil dedi. Mən dəhşətə gəldim. Dedim niyə? Rövşən Əşbərov vaxtı idi. Dedim niyə? Dedi postları yoxlamağa getdim. Ağdam tərəfdə, Əlibəyli tərəfdə qar yağıbdı. Və belə elə bir ki 50 nəfər o tərəfə Ermənistan Qala kəndə gedibdi. Amma o Çinarlıya gedib 50 nəfər bu. Belə 50-si də qayıdıbdı bu. Qarın içində ayaqlar gedir kəndə, qayıdı baxsan da kəndə belə gedir, qayıdıb gəlir. Gecə ilə alver eləyirlər bilmirsən. Neynirsən? Girirlər qələmçə meşəsinə. Onlar da odun yarır. Sigaret alverir zadə ey cahanlıqdır. Çağırdım Dövlət Təhlükəsizlik Xidmətinin rəis mavinini. Dedim ki, tədbir görün ha. Kənd camaatı alver eləyir ermənilərinə. Gedirlər oradan gətirirlər. Arağı çaxırı alver eləyənlər var. Qohum əqraba olanlar var. Nə danışırsınız? Əlibəyli kəndində bilmirsiniz nə olmuşdu? Mən Azərbaycana çıxmamışdan bir neçə ay qabaq. Deməli, erməniyə bax ha. Deməli, bir erməni Toz rayonu Əlibəyli kəndində olan hadisəni danışıram. Olan hadisəni. Hamı bilir. Bir erməni nəsə atışıma gedir, döyüş gedir. Bir balaca da arada biri olmurmu? Yəni, o bıraqdır bu ara. Nəsə, bir erməni eşidir ki, Əlibəylidə dostu, nə bilim, kimsə ölübdür. Elə sədası gəlir də ölübdür. İndi telefon zəngindənmi, yoxsa rayondan kimlənsə əlaqəm sağlayıb, yoxsa sosial şəbəkədən görür ki, dostu, keçmişdə dost olduğu bir adam ölübdür Əlibəylidə. Erməni gecə ilə gələr, girər Əlibəyliyə. Libasını dəyişər də, bizə oxşayan nəsə papaqsa, gələr, girər Əlibəyliyə, düz həmən adamın evini tanıyır, ona dost olublar. Gəlib həmən evə. Görüb ölməyib, əksinə oğlunun toyudur. Görüb ölməyib, əksinə oğlunun toyudur. Və qaranlıqda gələr, Azərbaycan dilində bilir zaten, elə bundan dil soruşan da yoxdur. Gətir demək bəs edir ki, hər şey bizdə toyda gətirirlər. Yiyər, araqdan vurar, içər və yas yerinə pul götürmüşdü də $50 yazılmaq. $50 yoxsa $100, hər nəysə. Deməli, sonra məytuf yazar. Ki, bəs mən elə bildim, yas düşüb ölmüsən, şükürdür. Nəsə də öz məsələncə salamatsan, yas yerinə götürəcəyim pul idi, az idi. Amma xoşbəxt olsun, nə bilim, nə olsun, mən sənin dostun, əbədi dostun filan kəs yazıb, kuyonkanın altında qoyub yoxsa ora qoyub çıxıb getmişdi və sonradan hamı xəbər olub ki bu erməni gəlib bunu yazıb və bunun dostu gəlibmiş sonradan olub düzdür səssiz adı kənddən qırağa çıxartmırlar belə şeyləri ki zaten rayondan da qırağa çıxmaq sərf eləmir ki bu Dövlət Təhlükəsizlik Xidməti hara baxır Dövlət Təhlükəsizlik Xidməti hara baxır deyim sizə Avropadakıların götünü yiyir Avropadakıların lülüşünü yiyir. Öz də Əlin Ağıyevlə nədir o? Xarici kəşfiyyatın rəhbəri Orxan Sultanov xaricdəki fəalların lülüşünü yiyirlər. Götünü yiyirlər. Bütün işləri, gücləri onları izləməkdir. Avropaya killer qrupları göndərməkdir. Bizi öldürmək üçün nə qədər killerlər göndərlər Avropaya. İndi də göndəriblər, indi də var. Sadəcə olaraq, dəyərlən vətənlər, bu haçan bir xarici kəşfiyyat damarı, bir baxın görün kimdir.
Əlin Ağayev korrupsiyoner, korrupsiya idarəsindən gəldi. Kamran baş prokuror korrupsiya idarəsindən gəldi, korrupsiyoner. Baxın, idarələrinə baxın buranın. Hamısı korrupsiyoner, necə əksəriyyəti pulunu verib gəlib oturub vəzifədə. İndi sözüm ondan getmir. Sözüm ondan gedir ki, bu arağı gətiriblər toza, ya sərhəddən keçiriblər, kömrük, Gürcüstan sərhəddindən, ya da bu tərəfdən keçiriblər, vəssalam. Vəssalam. Gedirsən Gürcüstana, Gürcüstana, birində mənim də başıma gəlib, kent sigaret, bəlkə burada kimlərinsə də başına gəlib. Kent sigaret alırsan Gürcüstanda, tak tak, bir-birinə oxşuyur da. Mən onun bu vaxtı inanmırdım ki, bu Armeniya ola. Qardaş, almışam kent sigareti, gətirmişəm, 3-4 blok idi, bilmirəm. Biri, ikisi şey olubdu, Armeniya, erməninin kenti olubdu. Elə çox olur, sonra soruşdum, dedim, ha, belə şeylər çox mu olur? Dedi, hə, çox olur belə şeylər. Mən başa düşməm, birincisi, kömrükdə niyə baxmadılar bu Armeniya sigaretidir? Mənə təəccüblüdür. İkincisi, lap kömrüyü qoyaq qırağa. Nədən Ermənistanın bu Armeniya adında bu buraxdığı kent sigareti Gürcüstanda, Potsovet məkanında hər yerdə satılır, Ukraynada belə satılır, Azərbaycanın bir spiçka ilə təmin eləyə bilmir özünü, nə də hassa bir ölkəyə bir dənə spiçka istehsal eləyib satdıra bilmir. Nədən? Niyə görə? Dəyərləmir. İlham Əliyev deyir ki, gəh deyir ki, biz şey eləyəcəyik, Cahilam Əliyev deyir, biz sigareti qarşısına alacaq, çəkməsin. Cah da deyir, 16 milyon deyir, ayda biz xaricdən sigaret tütün alırıq, nəm sigaret alırıq, pul qırağa çıxır deyir, özümüz istehsal eləyəcəyik, geri zəkalı. Buna bax, deyir, dünyanı gəzirəm, heç bir gömrükdə problem olmur, Azərbaycana gələndə anamız mələr qalır, baxın. Nə oldu bu? İnternetimiz mi getdi dostlar? Bağa görə internetimiz mi getdi? Görə internetimiz mi getdi? Allah. Dondu telefon. Mənim telefonum da var da biraz donma. Almanya'da, bak Almanya'da kontrol oluyorum. Herhangi bir ülkede durdurursa diyor, bu kağıdı göster. Ki aramadan geçmişsin sen. Yani artık aramıyor. Ben Azerbaycanlı, bak Azerbaycan'da aynı yerde, 3 yerden aramaya geçiyorum. Niye, ne bu? Mesela dün, bu Zagalata mıdır, ne şey? Yok, 72 saat ya. Zagatalı. Gürcü, pasaport. T1'le gelmişsen, karneyle arabadan gelmişsen, inmiyorsun. Arabadan inmiyorsun 5 dakika içinde. Biz 72 saat bekledik. Niye bekledik? Radyatörümü açıyor, hava filtremi açıyor. Yazık, günah yazık. X-ray'dan geçmişim. Ben niye o kadar eziyet ediyorum? Ay kişi. Para istiyorsa para. X-ray'dan geçiyorum, bitti. Evet. Aşağı inmiyorum. Bir şey varsa zaten diyecek mi? Kabile bile çıkmıyorum. Görmüşsün, çek sağa. Görmüşsün. Paranın derdinden de dostlar. Bu korrupsiyanın derdinden eləyir de korrupsiyanın. Korrupsiyanın derdinden nedir? Başka necə eləsin ki? Deməli, dəyərlə mətələm, dəyərli soydaşlarım, burada Türkiye'ye patla göndermek mən sizə dedim, başladım. Mən sizə dedim dostlar, gözəl bir xəbər gəldi, dəhşətli bir xəbər gəldi. Baxış sayımız 3000-i keçərsə, xəbəri burada yayımlayacağım. Baxış sayımız 3000-i keçərsə, burada yayımlayacağım, çünkü dəhşətli xəbər gəldi. Məni haqlı çıxardan ilhamı yerdən yerə burası xəbər gəldi. 3000-i keçməzsə sabah bu başlıqla xəbəri qoyacağam. Çox dəhşətli bir xəbərdir. Dəyələmədən bağa görə İqbal Ağazadə nə deyir? Bu adam yaxşı adam idi. Bu adam yaxşı adam idi. Sadəcə bu adamın kasetini çəkdilər, bu adamı pis günə qoydular. Sabahlı adam, yaxşı adam idi bu adam. Azərbaycanda son illər vəzifələrə təyin olunan məmur təbəqəsinin hamısının
CV-sinə, dosyasinə baxılarsa, hamısı xaricdə təhsil alır. Acaba sənin universitetində onda insan yoxumalıdır. Onun nəticəsi, oxumağının təhsil almasının nəticəsi nə olacaq? Yox, bir vaxt ilə rus dilində adam adıyla yaşı filan kəsir, rus dilində indi xaricdə oxuyub gəlir. Olursa o üstünlük sayılır. Üstünlük sayılsın, amma ayrı bir şey deyil. Sənin universitetlərinin, tələbəsinin yuvarlana biləcəyi yer haradadır, onun qapısı haradadır, o məmur ola bilmir. O bilir ki, xaricdə oxumayıb. Xaricdə oxuyanlar yüksək maaş alır və yüksək vəzifələrə dəyin. Bəli, deyərlər, nəyə görə? Azərbaycanda oxuyanlar birincisi ərə getmək üçün, qızların bəzi təbəqəsi ərə getmək üçün oxuyur. Oğlanlar da deməsinlər ki, girənmədin usta, oxuyanmadın. Orta səviyyəli ailələr, aşağı səviyyəli ailələr. Amma bütün üst təbəqə, o məmur olası, vəzifəyə keçəsi, önəmli vəzifəyə keçəsi, adamlar hamısı xaricdə oxuyur. İstəyirsiniz fövqəladəni götürün, Türkiyədə oxuyur, istəyirsiniz paşarını götürün, istəyirsiniz kəşfiyyatını götürün, hansını götürsəniz də, dəyərlə vətənlərim, hamısı xaricdə oxuyur. İri buynuz, buynuzları yekə olan məmurların balaları xaricdə oxuyur və hamısı vəzifəyə təyin olunur. Hamısı devlət qulluğuna, ya üstün vəzifələrə təyin olunur. Amma Azərbaycanda oxuyanlar 1-2% vəzifəyə təyin olunursa, nəyə lazımdır bu institutlar, nəyə lazımdır bu universitetlər, institutlar, nəyə lazımdır? Və deyiləmədən Qarabağa getmək istəmir cəmat və bir də baxırsan, haqlı tərəfləri var bunların, haqlı tərəfləri var. Baxaq, baxaq. Bir də bu nəyə? Belə baba, Azərbaycanın uğuru yazıb. Azərbaycanın uğuru, ruslar getdi. Azərbaycanın uğuru, deyir, ruslar getdi. Qoy buna bir cavab elə burada da biri verir. Azərbaycanın, deyir, uğurudur, ruslar getdi. Nətər getdi, ruslar? Mən Avropadan deyəndə deyirsə, Azərbaycanın yaxşılığını istəməyən adamdır, Qabil. Mən demirəm, ala, Üzeyir Cəfərov desin, ala. Ala, ala. Körlərimizdə bizim vicdanlı Azərbaycanlılardan biri bir görüntü çəkib, ay Rusiya sürmərənləri bölgədən çıxırlar, heç yerə çıxmırlar Sevinç xanım. Sadəcə bu... Heç yerə çıxmırlar. Yedir. Mən bunu deyəndə deyirsiniz ki, Qabil yalan deyir bəlkə. Birbaşa Azərbaycandan sizin hərbi ekspert deyil mi Üzeyir Cəfərov? Üzeyir deyir, texnika bir istiqamət rusların ola bilər. Ermənilərdən aldığını Rostovda təmir eləyib özləri ermənidən aldığını Rostovda təmir eləyib göndərir Ukrayna savaşa bir tərəfdən də ermənilərdən aldığı texnikanın bir hissəsini də göndərir amma əslində Üzeyir Cəfərov bunu yalan deyir burası Üzeyir Cəfərov bunu düz deyir Ruslar heç ara çıxmır sadəcə ermənidən aldığı silahları Rostova göndərsəydi, Hacıqabuldan keçəndə, Bakıdan, o neçə rayonlar keçir, o qatar gedir. Ay, orada eşalon düzəldərdilər, orada bir görüntü var, Hacıqabuldan keçir, Qabil, Qabil qulağı kəs, nə bilim, buradan keçir, deyə paylaşardılar. Bir halda ki, prezidentin qızı mənə deyir, qulağı kəs, İlham Əliyevin qızı. Dədəsinə mənə montaj edir, deyir, qulağı niyə kəsmədi? İlhamın mediası, İlhamın ən üstün səviyyəli, götə girənləri deyir Qabil qulağı keçir. İndi o ruslar çıxanda çəkərdi belə, göstərərdi. Ya necə deyərlər, bir məmur təşəkkür eləyərdi də onlara. Necə gələndə təşəkkür eləyir, deyə gətirmişlər. Yəni, yalan söhbət. Sadəcə, Rostova da getməyə yalan söhbətdir. Sadəcə, rusların o texnikalar ki var, bizimkilər və ruslar qənimət kimi almışdılar ermənilər gedəndə Qarabağdan. Həmən o silahlar Fizuli'dən qatara mindirilir, qatara. Düz Ermənistana. Qatar çəkilibdir yola. Ermənistana qatardan yola salınır. Və ancaq dağızı yuxarı çəkilir ki, səhralıq, dağ, dərə bu tərəflər çək. Yəni, necə deyərlər? Axı orada çəksələr görəcəyik, biz bir balaca aşağı indirsələr, orientiri, koordinantı, ulitikanı təyin edib, biz biləcəyik, axı bu qatar haradadır, hara gedir. Ona görə altdan yuxarıca çəkirlər, yalanla deyirlər, hava düşsün o tərəfdə. Ermənilər gedir. Hara gedir, nə danışırsınız? Bunu mən deyəndə inanmırsınız.
Azərbaycan onu oturur Üzeyir Cəfərov deyir ki, geri gələndə İlhamın tərifləyən İlhama aşiqidir. Deyir ki, getmir. Əksinə, tam əksinə, budur bax, bütün budur bax, bütün silahlar gəlir artıq. Fransa silahları gəlir. Buna baxın, gəmidir bax, doldurublar bax. Dəyərli əmətələrim, dəyərli soyda, bunu belə yuvarlaq deyim sizə, yuvarlaq belə TikTok'da zaten da paylaşırlar. TikTok'da da bir şey deyin. Bir şey görüm. Değerli vətən budur bak. Fransa hərbi texnikası. Baxın. Bu saatlarda Fransa Ermənistan'a gönderdiği hərbi texnikada Gürcistan ərazisindən keçerek Gürcistan-Ermənistan sərhədinə doğru hərəkət edir. Bu dəqiqələrdə Fransa hərbi texnikası Gürcistan'dan keçerek Ermənistan'a doğru gedir. Kalibrin etibarlı mənbərlərdən əldə etdiyi məlumata görə, bu saatlarda Fransa Ermənistan'a gönderdiği hərbi texnikada Gürcistan ərazisindən keçerek Gürcistan-Ermənistan sərhədinə doğru hərəkət edir. Değerli əmələm, niyə Gürcistan buna icazə verdi? Onun da səbəbini deyirəm sizə. Səbəbini deyirəm. Değerli əmətələrim, değerli soydaşlarım, Gürcistan devleti Əliyevi sülhə dəvət eləyib. Gürcistan hökuməti Əliyevi sülhə dəvət eləyib. Və Əliyev sülhə yox, müharibə deyib, sülhlə razılaşmayıb. Gürcistan dediyini saymayıbdır. Mən sülhə gəlmirəm deyib. Putin nə desə onu eləyəcəm. Və ona görə də Gürcistan bütün ölkələrdən gələn, Ermənistana gələn silahlar üçün qapılarını açıbdır. Açıbdır. Zaten Avropaya gəlmək istəyəndə Avropadan qərbdən gələn silahın qapısını bağlayanmaz. Avropa Birliyinə üzv olmaq istəyən devlətdir. Dəyərli əmətələrim, bəli, siz deyə bilərsiniz ki, Qabil, burada nədir ki? Burada 30-40 dənə texnika görünür. 2, 4, 5, 6... Bu yanda 2, 4, 6, 8, 10, 15, 20. Nəsə də bir 50 dənə texnika görünür. 30, 40, 50 dənə burada. Bu nədir ki, Qabil? Bu, bundan. Deyiləmə, bu təyyar, bu necə deyərlər? Bu gəmilər 5-6 mərtəbədir. Hər mərtəbəsində bu qədər texnika olanda görün bir gəminin gətirdiyi neçə yüzlərlə texnika edir. Birinci bunu deyil, buna baxın. İkincisi, İkincisi, değerli vətənlərim, değerli soydaşlarım, İlham Əliyev birbaşa Azərbaycan xalqını ölümə məhkum eləyibdir. Baxın, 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 Ermənistan açıqca deyir ki, İlham Əliyev Ermənistanla müharibəyə hazırlaşır. Bunu tək Ermənistan yox, Amerika deyir, Amerikan Xarici İşlər Naziri deyir. Bunu elə İlham Əliyevin özü də, məmurları da deyir, değerli vətənlərim. Zəngəzur, Zəngəzur, Zəngəzura girəcəyik, nəmlə, əvvəl tankdan girəcəyik deyirdi, indi deyir maşınla girəcəyik, gülə-gülə girəcəyik, hər nə pox yiyəcək özü bilə. Dəyərli əmətələrim, indi sual ortaya çıxır. Bizi İlham Əliyev elə günə saldı ki, hətta qardaşdan irəli dostumuz İsrail də bizdən üz döndərdi. Hətta Erdoğan, hani indi Erdoğan da gətsin də silahlar. Yaxşı, silahlar gəlir Ermənistana, eləmi? Niyə Erdoğan bunu buraxır Qaradənizə? Ha, bax, sual ortaya çıxır. Erdoğan, İlham Əliyevin kardeşiydisə, Azərbaycanın kardeşiydisə, nədən Qaradənizdən? İki boğaz var, ikisindən də Erdoğan buraxır, boğazların ikisindən də. Bax, gəlir Ermənistana silahlar. Niyə? Ay qardaş, bu savaş Erdoğan'a da sərf edir, bu savaş İlham, Zəngəzur savaşı İlham'a da sərf edir, bu savaş Putin'e de sərf edir. Tək sərf eləməyən kasıbın balasıdır. Kasıbın balasını qıracaqlar. Vəssalam. Və dəyərlən vətənən deyirlər ki, müxtəlif növ texnikalar gəlibdir Ermənistana, artıq Gürcistan ərazisindən daşınır Ermənistana. Kalonların ucu bucağı bilinmir, görünmür. Sadəcə və sadəcə, hətta Ermənistan tanklar, bilir, sepli texnikaların Ermənistana daşınması üçün, bilir, o asfaltda hərəkət eləyənməz, onun üçün o tır kimi arabalar var, onları başqa ölkələrdən kiralayır, o qədər texnikalar gələcək ki, sepli texnikalar və gəlib ki. Dəyərli əmətələrim, dəyərli soydaşlarım,
Bakın, Ermənistan bu qədər texnikalar alır. İlham Əliyev nə alır? İlham Əliyev aldığı da nədir? Pakistandan təyyarələr də alıbdı. Füzuli aeroportuna indirdi, apardı 40 dənə təyyarəni Nasosniya. Rusiyanın inventarına İlhamın pulunla alınan şeylərdir. Elə bil ki, mənim pulumla altına maşını alıb qoyubsan. Vəssalam, Davernus da sənin adın adı. Daha mən kiməm ki? Sabah deyə bilərsən, vızqırt buradan, heç səni tanımıram. Maşın sənin adına, sənin əvəzinə pulu mən sahib vermişəm. Vəssalam. Dəyərli vətənlər, dəyərli soydaşlar. Siz elə bilirsiniz, bu qədər adda texnikaları gətirib elə töküblər fransızlar ağılsızcasına, Ermənistana, eləmi? Xeyr, gözəl insanlar. Burada tək bir gəmi ilə yüzlərlə texnika gəlirsə, bu texnikaların hamısının ekipajları gəlir. Hansı ki, bunu öyrətmək üçün böyük bir bölüklər gəlir. Bunları təlimini keçmək üçün, bunların hələ ilk başda istifadəsi üçün çox böyük şəkildə deməli, necə deyim, Fransa ordusunun mütəxəssisləri gəlir Ermənistana. Artıq Fransa devlət olaraq Ermənistana hərbi yardıma qol çəkdi. Hərbi yardıma. Lotudur. Lotudur. Qol çəkdi. Lotudur. Hani bəsin Erdoğan niyə qol çəkməyib? Hə, bir dəfə keylədi əsgər göndərmək. Tezkərə, əsgər. Nə oldu bə? Hə, bir dənə çıxsın Azərbaycana hər cürə texnika göndərirəm də. Çıxsın deysin də. Ya şimdi sual ortaya çıxır. Erdoğan bizə bayraqlar verdi. Hələ İlham Əliyevdən kardeşliyindən dolayı. Ən böyük Erdoğana sərmayə verən, ən böyük Erdoğanın sərvətinə sərvət qatan bizik İlham Əliyevdir. Kakalir xalqı verir Erdoğana. İki adamı yedizdirir də Putin'dən Erdoğanı. Ya şu sual ortaya çıxırdı. Yəni Türkiyəyə satılan qaz bizim büdcəyə 5 qəpikdən girirsə, indi gör Erdoğan nə yiyir oradan, İlham nə yiyir. Bizə maraqlı deyil, bizim büdcəmizə girən maraqlıdır. İndi sual ortaya çıxır. Hani Erdoğan? Niyə bunu buraxıb da o iki dənə necə deyərlər, boğazdan, kontroldan buraxıbdır bu gəmiləri. Birincisi. İkincisi, Erdoğan niyə texnika ilə təmin eləmək üçün hansısa bir tezkərə vermir Böyük Millət Məclisinə? İkincisi. Üçüncüsü, dəyərli həmvətənlərim, dəyərli soydaşlarım. Bu, Erdoğan niyə indi çıxıb danışmır buna, buna bir söz demir? Bu boyda texnikaların gəlişinə nə arxa durmur, dayaq durmur. Niyə Erdoğan bizə bayraqlar göndərmişdi, axırıncı 700 milyon qalmışdı, yoxsa 300 milyon qalmışdı? İlham Əliyevin götünü dağda aldı o pulu. Ukraynaya pulsuz bayraqları verən Erdoğan bizə ən baha qiymətə bayraqları Azərbaycana satıbdı. Erdoğan. İndi siz mənim sualıma cavab verin. Bu boyda texnikaları almağa, Fransadan bu boyda texnikaları almağa Ermənistanın pulu var mı? Əlbəttə ki, xeyir. Siz də, mən də deyir, xeyir. Ermənistan artıq Rus inventarından, Rus silah sənayesindən canını qurtarır. Qərb, NATO silah sənayesinə üzünü tutubdur. Və bu boyda texnikaları alır. Əlbəttə ki, Fransa bunu bədava verir. Fransa Ermənistanla bu qədər qardaşlığı yoxdur. Bizimlə Türkiyə qədər olan qədər qardaşlığı yoxdur. Nədən Türkiyə bizə satır, kakalayır, amma Fransa Ermənistana pulsuz verir? Nədən? Ha? Hani Erdoğan? Erdoğan pula görə hər şeylə keçər. Balasından da keçər. Bax, deyirəm sizə. Gürcüstan tutaq ki, ərazisindən buraxır. Mən bəzi gədələr var, qınıyırlar. Ayıb olsun Gürcüstana, utansın Gürcüstan, nəm öz ərazisindən Ermənistana silah buraxır. Hə, Gürcüstanın sərhədinə hardan gəldi Qaradənizə? Qaradənizin iki boğazı var, orada bir boğazı var, belə də götürəndə o andan bəri iki boğaz var. İkisinin də nəzarəti Türkiyədədir, Erdoğandadır. Birbaşa Erdoğana məruzə edilibdir bu silahların oradan keçidi. Erdoğan deyib ki, hə, Erdoğan hə deyəndən sonra, o silahlar Qaradənizə keçəndən sonra, Türkiyə izin verəndən sonra Gürcüstan balaca devlətdir. Fransiyaya kəlləm atacaq. Hani o Macronu Makaron deyən saymayan Erdoğan idi. İlham Əliyev idi. Əl-ələ vermişdilər
Lotlotu Fransa'nı belə əzərik deyirlər. Hani? Değerli vətənlərim, qınaya bilirsiniz, çıxın Erdoğan'ı qınayın da. Niye qınayanmırsınız? Bu silahların hamısı balalarımızı qıracaq. İlham Əliyev savaş istəməzər. Bu nədən irəli gəlir? Her şeyin üzdən baxmayın. Aa, Ermənistan silahları, Ermənistan silahları, Ermənistan. Belə baxmayın, ay kişi. Ay kişi. Söhbətin mənanın dərinliyinə gedin. Ermənistan niyə Fransa tərəfindən silahlanır? Hələ Amerika ilə də hərbi müttəfiqliyə get-gedə dərinləşdirir. Niyə? Çünki sənin prezidentin göt verən dəfələrlə sərhədi pozdu. Dövlət sərhədini, dünyanın tanıdığı sərhədi. Sənin prezidentin açıqca sərhədi pozacağını dəfələrlə elan elə. Çünki sənin prezidentin dedi ki, Paşinyan Putinə xəyanət elədi, mən xəyanət eləməyəcəm. Azərbaycan Rusiyanın bir parçasıdır. Və Ermənistana hücum etmək, İrəvan, Zəngəzur alacaq, nə bilim, nə. Birbaşa Ermənistanın silahlanmasına şərait yaratdılar. Və Ermənistanın silahlanmasına da haqq qazandırdılar. Və salam, qutardı getdi. Azərbaycan kifayət qədər ordusu, kifayət qədər silahı var idi. Azərbaycan sərhədi pozmasaydı, dəfələrlə pozmasaydı, hətta bir aydan çox qaldı orada əskərlərimiz, bütün səfirləri tökdülər, bax, devlət sərhədi, bax, uzaydan, Sputnikdə, bax, mənim ərazimdə nə gəzir Azərbaycan əskəri? Zəngəzura girəcəyik, könüllü verməsələr əzəcəyik. Bu sözləri deyən İlham Əliyev deyildimi? İndi də bax Katlanın, indi də bax Katlanın. Mən deyirəm burada Qabil Türkoğlu. Qabil Türkoğlu deyir bax burada. Yuvarlaqlaşdırıram. Deyiləm. Bunu indi elə bir neçə kəlmə ilə deyim ki, TikTokerlər bunu ayrıca kəsib paylaşa bilsinlər. Deyiləm ətələrim. Dəyəli soydaşlar. Fransa devləti Ermənistanı silahlandırır. Bir cəmidə yüzlərlə texnika gəldi. Əlbəttə ki, mütəxəssislərlə gəlir, belə götürəndə Fransa ordusu gəlir. Əlbəttə ki, bu silahların alınmasına Ermənistanın pulu yoxdur. Əlbəttə ki, Türkiyə bizə baha qiymətlərə satıb silahları, ən baha bizə satıb, amma Fransa Ermənistana pulsuz verir silahları. Baxmayaraq ki, bizim qardaşlığımız, bizim Türkiyə, Erdoğana verdiyimiz xeyir, Fransanın, Ermənistanla dostluğundan, qardaşlığından çox üstündür. Deyiləm vətənlər. Bu silahları Gürcüstanı qınamayın hamısı Erdoğan birbaşa Qara Dənizdə iki boğaz Türkiyənin nəzarətindədir. O iki boğazdan keçərək bu silahlar gəlibdi Gürcüstana və oradan Ermənistana. Bu silahları buraxan birbaşa Erdoğandır. Bu Ermənistanın da silahlanmasına səbəb elə Erdoğan da, Putin də, İlham Əliyev də bu üç müşketyor dəfələrlə Azərbaycan ordusuna məcbur etdilər, devlət sərhədini pozdu. Dəfələrlə İlham Əliyev dedi ki, belə əzərəm, belə keçərəm, Zəngəzuru könüllü verməsələr, dağıdıb tökəcəyik, girəcəyik, nə neyəcəyik, birləşdirəcəyik, əl beçələri, qol beçələri. Bundan sonra birbaşa Ermənistanın silahlanmasına haqq qazandırdılar. Ermənistan Amerika ilə hərbi müttəfiqliyinin dərinləşməyinə haqq qazandırdılar. Yoxsa Ermənistan heç vaxt silahlanmazdı. Ermənistan silahlananda silahlandıran devləti də bir hədəf halinə gətirərdik. Yaqın ayardıq. İndi baxın, hamı deyir ki, Ermənistan silahlanmalıdır. Qarabağdan da qənimət kimi götürülən silahlar, ruslar və bizim tərəfdən götürülən silahlar, güya rus ordusu sıxırmış deyə xalqın başını alladırlar, ancaq həmən silahlar hamısı Füzulidə vaqonlara yüklənir, birbaşa Ermənistana gedir. Ruslar və biz tərəfindən qənimət kimi götürülən silahlar təkrar Ermənistana qayıdır. Təkrar. İndi Zəngəzur savaşında təkrar balalarımıza atılacaq o silahlar. Gördünüzmü dəyərlənmətənə? İndi sizin ağılsız başın əziyyətini ayaqlar çəkər prinsipindən. Gördünüzmü İlham Əliyev bu xalqın başına hansı bəlalar açdı? Gördünüz mü? Baxın, gəmilərə yüklənib, neçə mərtəbə gəmidir, hamısı ən müasir texnologiya, radiolokasiya stansiyaları, hər cürə texnikalar.
Hər cürə gəmilərdə, hər cürə texnika gəlir. Tankı gəlir, sepli texnika, təkərli texnika. Nə bu, Suzan odan belə, artilleriyasından belə gələcək. Hamısı gələcək. Sizin də hələ başınız belə şeylərə qarşısın, xalq artistinə. Xalqın artisti deyil. Sizin artistiniz deyil, hə? Ala. Ala, baxın. Baxın, məmələrinə baxın. Məmələrinə baxın, baxın. Götünə baxın, bir soğançalıq götü var. Bircə soğançalıq götü var, baxın götünə. Xalq artisti deyirlər. Baxın götünə. Sizin də başınızı neylə qatırlar? Ay, Ermənistan silahlarını Fransa... Ay, başınıza dönüm sizin. Bir dənə Ermənistanın baboşu varmı? Ba, mənə deyin, bu baboş harda ola bilər? Türkiyədə, bir də Azərbaycanda. Mənə siz bir dənə İçkeriyada, Dağıstanda, Ermənistanda, Gürcüstanda, Orta Asiya ölkələrində, Qazaxıstan, Türkmənistan, Qırğızistan, Özbəkistan, nə bilim, Tacikistanda, Ukraynada, Rusiyada, müsəlman olan, olmayan ölkələrdə mənə bir dənə bayram nuru göstərin, bir dənə baboş göstərin, nə olar ki? Nə olar, göstərin, deyəmə? Var, onların da samiraldoları var, onların da tolikləri var, amma onların baboşu yoxdur. Amma onların bayram nurlusu yoxdur. Dəyələn vətənim. Amma o bir çırıq var, sürtü çıxır, ancaq boşanmanı təbliğ edir. O yoxdur. Ancaq onların əfi dinə poxu yoxdur. Dəyələn vətənim. Amma bir dənə göstərin də, bir dənə bayram nurlu göstərin də. Baboş göstərin də, onun hərəkətlərini eləyən, o antilikot yiyən, nə bir götünü burçudan, maşın hədiyə edilir, ev belə, o belə, bu belə. Göstərin də. Bayram nurlu göstərin, dodaq modaq özünə qız vidinə salıbdır. Siyasət desən siyasətin içində, nə bilim, məmurlarla oturub dura-dura milyonluq, 12 milyonluq obyekti var. 12 milyonluq bayram nurlu. Göstərin də bir dənə. Dəvənin belində gəzənlə. Yoxdur, vallahi mən də xarici medyalara baxıram. Baboşu, baboş kimisi, baboşdan da betəri var Türkiyədə. Bayram nurlu var Türkiyədə. Var. Çünki biz kardeş bir ölkəyik. Kimi, hər iki ölkə əsasən türklərdən ibarətdir asnavnoy. Hər iki ölkənin xalqı geri zəkalıdır. Geri zəkalı və salam. Ona görə bizlərdən hər iki ölkənin 80%-ni çörəyə, əkməyə möhtac eləyiblər. Hər iki ölkənin başında duran ölkəni şirkət kimi idarə eləyir və sərə və ilaq. Ona görə dostlar, mən yəqin ki, bu Ermənistan silahlanması xüsusilə son bir yuvarlaq, bir 2 dəqiqəlik, 3 dəqiqəlik, 4 dəqiqəlik dedim, onu kəsib atacaqlar mənə və mən də paylaşacağam, sizlər də paylaşacaqsınız və sərə belə. Buna bax, Misirdə hələ, bax, bunu da ayrıca kəsin paylaşın, ha ki. Ayrıca kəsin paylaşın. Gözünü hələt deyəcəm. Mən Afrika ölkələri deyəndə içindən ən ağıllı ölkə hesab elədiyim, ən güclü və ağıllı ölkə Misirdir. Mən müsəlman dünyası deyəndə ən ağıllı, ən güclü ölkə hesab elədiyim Misirdir. Bu Misir bugün belə gündə deyil hələ. Bugün Misir ən zəif haldadır. Ən zəif halda olduğu halda güclüdür. Amma 4000-5000 il bundan qabaq, Misir dünyaya hakim olan bir ölkə idi, deyək. Necə deyək, imperiyaydı Misir. Və deyələn vətənlərim, Misir kimi hələ ağıllı olan ərəblər bu eşyəyin üstünə İsrail bayrağını kraskayla çəkirlərsə, kraskalif çəkirlərsə, eşyəyin üstünə və onu da daşlayıb, öldürüb, meydini yandırırlarsa, bu zehniyyət İslam bəşəriyyətə zərərlidir. Bu zehniyyətdə İslam bəşəriyyətə zərərlidir. And olsun ki, Türkiyədə də bunu edəsi böyük toplumlar var. Bu bəşəriyyətə bu boyda
bu ləkədir. Belə insanların yaşamağındansa yaşamaması daha yaxşıdır. Polşa ölkənin şərqində yeni tank tabor yerləşdirib, bu barədə ölkə müdafiə nazirliyi aydın məsələ. İsrail hərbçiləri Qəzza zolağında törətdiyi partlayışın görüntüləri bu günə görün. Görün nə vururlar. İsrail görün nə necə böyük bombalardan istifadə edirlər bu. Tunelləri partladır, tunellərin içinə yığdıqları tunellərin içinə yığılan mərmilərdir, bax elə partlayır. Rusiya Soç şəhərində Panzer S1 hava hücumuna müdafiə kompleksi düz çimərlikdə quraşdırılıbdır. Quraşdırma Mamayka rayonunda yerləşir. Putinin iqamətgahı. Nəsə Putin iqamətgahı tərəfində Panzer yerləşdiriblər. Budur Panzerdir. Panzer silahları da odur. Bax Panzerdir. Putin iqamətgahı da deyir orada var onu qorumaq üçün. Nəsə bu aydın məsələdir. Deməli Litva prezidenti bəyan edib ki, Qərb həm Ukrayna həm də İsrailə yardım etməlidir və s. bəlaxıra. Deməli dəyərlən vətənlərin, dəyərli soydaşlarım, burada tez bu xəbərlərimizi yekunlaşdıraq. Burada çox xəbərlərim var mənim. Deməli mən dedim 3000-i keçsək bir sensasiyalı xəbər var. Bir dəhşətli məlumat gəldi Qarabağdan. Dəhşətli məlumat gəldi Qarabağdan. Siz efirimiz bəyənilsə, 3000-i keçsə o xəbəri bugün deyəcəm. Yox əgər efirimiz bəyənilməsə, o xəbəri sabah deyəcəm. Bu xəbər necə xəbərdir, mahiyyətini deyirəm. Qarabağ siyasəti üzrə bir fakt deyəcəm. Mənim çox güman ki, xarici mediada yayımlanacaq bu məsələ. Mənim haqlı çıxdığım, İlham Əliyevin haqsız çıxdığını o sübut edən çox böyük bir proses oldu, bir hadisə oldu. Nəysə, baxaq, Qarabağdan cəmaat imtina eləyir. Niyə imtina eləyir cəmaat Qarabağdan? Nədən imtina eləyir cəmaat Qarabağdan? Getmək istəmir Qarabağa. Silahlı qüvvələrin, Çünki deyirlər ki, deyirlər. Dəyərlən vətənlərin, dəyərli soydaşların deyirlər ki, Yəkəndi, böyle pisləri. Prostu, mənim özümün yoğulum yoxdur. Sən bizim yaşlı nənələrimizdir, bax. Allah canlarını sağ eləsin. Bu nə sözdür? Bu nə sözdür? Prostu. Prostu, mrostu. Bu nənə sözü deyil. Nənə sözü deyil bu. Mən bilirəm, mən gedirəm. Didərgin düşüb orada həyatını qurub, bəzi xaricdə həyatını qurubdur və salam tutardı. Mən necə deyim, nağar mən? Bax. Könlümüz yoxdur. Bax. Bəs necə illərdir ki, şuarınız var idi. Mitinglərdə hamımız da eşidirdik bunları. Bəs necə illərdir, deyir ki, bu diktor deyir, bəs necə illərdir, Qarabağ arzuluyordun de. İndi niyə getmirsən? Bu nənə az bilir. Bu nənə az bilir. Bu nənə baxır ki, təzə tikdiyi ev artıq uçur təpələrinə. İş yeri yox. Orada necə deyərlər, səhranın düzünə töküblər cəmaatı. İndi deyirlər Laçında 5 dənə fabrik tikilib. Yaxşı İlham Əliyev hansı fabrikdir o? Bax təzə iş eləyiblər ki, Laçında 5 fabrik tikilibdir. Deyərlər mətələr. Nə terror eləyirlər? Gəncə Qazax zonasında bir dənə fabrik yoxdur. Bax, Daşkəsən, Gədəbəy. Gədəbəy də o qızıl şeyin çıxmaq, o da bizim deyil də, ingilislərlə Leyla Əliyevanındır. Yəni, Qazax, Tovuz, Akstapa, nə bilim, Şəmkir, bir dənə fabrik, zavod yoxdur. Bir dənə toxuculuq açmışlar o şey, Qazax yolunda, onu da bağladılar. Akstapada. Akstapa ilə Qazax yolunda da belə. Yolu, onu da bağlandı, işləmədi. Heç bir il işlətməyə qoymadılar, 2 il. Bir dənə fabrik zavod yoxdur, hər yerdə süd zavodu var. Tikiblər, heç bir gün də işləməyibdir. Pendir zavodu, süd zavodu. Elə görüntü üçün.
Necə olur da sual verirəm sizə. Bu Laçında 5 dənə fabrik zavod açır, amma 5-6 Talış rayonunda 1 dənə fabrik zavod yoxdur. 5-6 bu şimal bölgəsinin rayonlarında 1 dənə fabrik, heç 5-6 rayonunda belə 1 dənə fabrik zavod yoxdur. Deməli, Ostrağa basır da. Hə, İlham Əliyev o keçi fermasını bir fabrik zavod hesab eləyir. Nəm otellərini bir fabrik zavod hesab eləyir. Bu başqa məsələ. Sonra ortaya çıxır. İlham Əliyev, fabrik zavod nə deməkdir? Yaxşı, sən deyirsən fabrik zavod var 5 dənə özdə. Artıq elanlar verilib, işçi axtarılır. O nədir, nə fabrik zavodudur? Bir içindən götündən başına o keçi damını göstərən kimi bizə bir o fabrik zavodu göstərin görək. Neçə işçi tələb olunur? Ayda nə verirsiniz? Üstəlik nə istehsal edirsiniz? Biz gördük sizin apardığınız hələ öz obyektlərinizi tikən fəhlələrin yediyi əti də gördük. Aldığı 300 manadı da, daha doğrusu almadığı maaşı da gördük. Yediyi yeməyi də gördük. Əcaba, fabrik zavodda siz aparıb adamın götünü qayrarsınız siz. Fabrik zavod adı altında aparıb cəmaatı qayrarsınız, minərsiniz. Dəyərli əmək, bu xanım da düz deyir. Daba, bu xanım da düz. Hara geçsin, nəyə geçsin, necə geçsin, dəyərli dostlar. Deyirlər ki, şey eləməli. Şuşaya qayıtmaq istəmir. Amma indi ki, belə baxıram ki, burada hökumət mayəyə durmayandan sonra, orada da belə olacaq. Orada da kimin imkanı var, kimin şəraiti var, yaxşı yerləri. Hayır, qadan alim, burada yenə bu heç kim Qarabağa getmək istəmir. Bu ana bilir ki, burada hökumət mayəyə durmuyor. Sabah hökumət bir dənə çörəyi olmayanda heç olmasa metronun qabağında deyir, ay bala, evdə çörəyim yoxdur. Bir 50 nəfər keçəndən sonra bığı burma oğlan bir kasıb taksi şoförü ya bir kasıb oğlan bir 50 qəpik verir. o Şuşada metro mu var getsin qabağında dostum? Şuşada metro mu var getsin qabağında dilənməyə? Azərbaycanın yarısı qaranlığa düşən ki metroda əl açıb belə dilənir. Polis tanıyıram ki işdən sonra polislərin bir səs taksili eləyir. Polislər tanıyıram ki, mən işdən sonra petxuluq eləyir. Deyir ki, mən petux deyiləm. Amma ailəmi dolandırmaq üçün məcburam. Polis zabiti mıx sorur, cinsi orqanı sorur, insanı kimisə boşaldır 5 manada 10 manada. Mən tanıyıram, vallah billah görmüşəm özüm Azərbaycanı. Özünün evladı var, petux deyil. Yəni, indi bax, bu adam... Yəni, adam aşqalanda bəzi belə piçiməsi metroda əl açıb dilənir. Bəzi sağ-sol qohum əqraba dost tanış orada burada üzünü pis duvağız açır. Bəzi sutqalıq şeyə çıxır, fəhləliyə çıxır. Bəzi ilə petuxluq götünü verməyə çıxır. Mıx sormağa çıxır. Orada Şuşada mıx var sorasan. Şuşada metro var dilənəsən. Nə arayacaqsan Şuşada? Şuşada parapet bağı var. Şuşada Tbilisi prospekti var. Buna bak. Ağrı da. Kəd ev qoyub, villa qoyub. Gələnə də elə bir balaca kuma belə. Nə tərdi elə də verəcəkdi. Baxım yoxdur. Qazi ailəsini sayan yoxdur. Sevinç Cəfərova əslən Şuşanın Quşsular kəndindəndir. Birinci Qarabağ müharibəsində həyat yoldaşı və iki uşaq ilə birlikdə kəndi tərk etməyə məcbur olub. Qadım yanda heyvan ölçüdə olanda qoruz kəsmişik, hümşüqə kəsmişik. 31 ildir Peşalının Cilavar sanatoriyasında məskunlaşır. Yaşı 60-a satan qadın ömrünün yarıdan çoxunu burada yaşayıb. Bu sanatoriyada daha 100 dəfə ana olub. Yəni, deyilən vətənə. Belə baxanda düz deyir, dənə yaz. Yazıq qadın belə baxanda düz deyir. Nəyi səhv deyir ki? Buna bak. Baxın ha buna. İndi bak. İnsanları nə tərə qarşı durmaya sürüklüyürlər. Baxın. Siz canınız. Dünyada normal ölkələrdə qanunların şah olduğu ölkədə necə olmalıdır? Bax. Buyurun baxaq. Yerinə beton parçası düşən avtomobil 12 gündür ki, hadisə yerindən götürülməyib. Avtomobilin sahibi iddia edir ki, beton parçası məhz binanın üstündən qoparaq maşının üzərinə düşüb.
Arma düşüb yukarıdan 16-cı mərtəbədən mənim maşınıma. Beton parçası. Beton. Beton plitası, o parça yox. O parça şaxtdan. Mən çıxmışam yuxarı, şaxtdan üstü beton yoxdur. Han edilmiş arasında. Yox, yox. Parkovkadır, binadır, bahçadır, görsünüz, üzböyür. Belki mən orada oturardım. Orada nə olardı? Elə həmin binanın sakini olan Tamilla Qubeyova bundan sonra bina rəhbərliyinə müraciət etsə də, onlar dəymiş ziyanı ödəməkdən boyun qaçırıblar. Elə biz də MTK'nın yerləşdiyi ofisə getdi, amma orada heç kimi tapa bilmədi. Daha sonra MTK rəhbərliyi redaksiyamızla əlaqə saxlayaraq, həmin beton parçasının binanın üzərindən düşməsi iddiasını qəbul etmədi. Bildirdi ki, sakinə kömək məqsədi ilə 200-300 manat pul təklif edilsə də, həmin xanım avtomobilin tamamilə təmir edilməsini istəyib. Elə Dəyərli vətənim, burada bir neçə min manatlıq ziyan dəyibdi xanıma. Deyirlər ki, sən 200-300 manat verək. Onu da indi deyirlər, da kamera zad tutublar deyə deyirlər. Normalda necə olmalı? Bu maşınlar hamısı sığortalanmayıb bu. Bu maşının sırası dərhal bir neçə sahada Almanya'da olsaydı, Gürcistan'da olsaydı, Gürcistan'da olsaydı, normal devletlerdə olanda dərhal bir neçə sahada ya bir iki günə bunun sığortasını verirdi. Sığorta şirkəti bunun pulunu ödüyürdü. Daha sığorta şirkəti o binadan alacaqdı, o binaya bağışlayacaqdı, məhkəməyə düşəcəkdilər, özü bilərdi. Mən sığorta ödəmişəm. Sığorta vermişəm, qəzadır. Ödəməlisən. İndi mənim maşınım harca dəyəndə, harca nə olanda, günahsız, nə bilim nə. Mən durum indi o biri maşının sürücüsünlə dalaşmamalıyam ki. Polis bir dənə yazmalıdır, günah kimdədir. Verməliyəm, sığorta ödəməlidir. Qutardı, getdi. İndi maşının üstə düşüb, ekspert təyin edilməlidir, gəlməlidir. Buradan düşüb, həqiqətən binadan düşüb. Bax, oradan parça qırılıb düşüb. Oradan parça qırılıb düşüb. Sığorta ödəməlidir, qutardı, getdi. Və sonra da sığorta hardan alacaq? O binanın şirkətdən alacaq, özü bilər. Dəlixanadır, ölkə deyil, dəyərli həmətən. Ölkə deyil, dəlixanadır. Demək, buna cavab verdim. Buna baxın. Ölkədə acınacaqlı bir durum yaranıbdır. Baxın. Özümüzü yıxadıyorlar. Valla cəmat kırılarlar. Kimin pulu var yaşayır, kim kasıbsa valla kırılarlar. Pul olanlar hepsi qabağıydır. And olsun Allah. Bu yaşayışda bu kürümə. Cəmanların bir dənə gələcəyi yoxdur. Balalarımızın gələcəyi yoxdur. Bilinmir ki, nəhər olacaq. Ancaq hakimiyyətdə oturanlar özlərin fikirlər, öz ciblərin fikirlər. Vəssalam. Başqa cəmat, bu qara cəmat qalıb azacına. Heç maraqlanan yox. Çələ necə qazanım bə? Harada qazanım? Necə qazanım? Mənə də atamın soruqı keçirdə pensiya vermirlər. Ha? 65 yaşı var, xəstədir. 3 dəfə xəstəlik var, amma pensiya ala bilmir. Hara qoyaq? İstismar müddəti. O deyir, istismar müddəti keçirdə yaşlı nəvə oynadan vaxtı gəlib burada manatlı adam qışqırır. O yaşayışlı yaşayırıq biz. Dedim cənab başçı. Qarabağda döyüşmüşəm, gedib açacağıma gəl döyüşmüsən. Azərbaycan xalqının durumu belədir, dostlar. Azərbaycan xalqının durumu göz önündədir. Buna baxın. Deməli, bu medeliyyəsindən... Deməli, budur, bax, qartoflarıdır. Qartovu, soğanı artıq səməni kimi yarpaqlayıbdır. Niyə? Malını sata bilməyib. Bakıda qoymurlar satmağa, baxın. Noruz bayramı, səmən lazım olsa... Məni yığarsınız. Bizdə səməni baxıb, oldu. Beləli, bu cürdür. Baxın, dəyərlən vətənlərim, cəmaata baha, soğan, qartovu. Səmən lazım olsa, məni yığarsınız. Bizdə səməni baxıb, oldu. Eyninə uzununa baxın. Ha, şeyin. 6 dolu soğan, qartovdur. İmkan verməyiblər Bakıya çıxmağa. İmkan verməyiblər xarici bazara satmağa. Bax, bir neçə sahibkarın malı, bax, belə batıb hamısı Uşaq birazdan çiçəkləyəcək. Birazdan çiçəkləyəcək. Görürsünüzmü, dəyərli həmvətənlər? Millətin belini necə qırırlar. Gəlin, baxaq bura. Dəyərli həmvətənlər. Buna bax. Harada qarşı? Uşağı niyə satışa gecə var? Hər gün? Səndən başqa tatış yoxdur?
Uşağı niye dirəndirirsiniz? Dirəndirmir ya qardaş, Allah razı olsun. Satış elətdirsə, nə olub gedişdə də? Balcı uşağı dirəndirirsiniz siz. Balcı uşağı dirəndirirsiniz siz. Bilmirəm, nə qədəsmiş, qanalı verirəm. Qanalı verirəm, yox, o uşağın işləyən vaxtıdır. O uşağın işləyən vaxtıdır. Ay Allah, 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 Azərbaycan nə gündə, nə qayırsın, neyin əsnə? Dolanamırlar da, ölürlər də. Neyin əsnə? Ay qardaş, neyin əsnə? Buna bax, buna bax, buna baxın millət. Keçiyə 4 dənə uşağı avtobusda böyüdür, ay kişi. 4 dənə evladını... Ata, ana, 4 dənə evladını, 4 evladını avtobusda böyüdür. Keçilərə saray tikən İlham Əliyev, piyanina qoyan İlham Əliyev. Bir dənə o piyaninanın puluna bunların hamısının problemini həll eləmək olar. Baxın. Baxın, dəyərlən vətənlərim. Baxın, ay millət, baxın. Avtobusda ev. Baxın, ay millət, 4 dənə əskər böyüyür, ay millət. İsmaili rayon. Soyuq olan kimi uşaqlar dərs oxuya bilmir. Elə bir şey yağış yağır. Heç belə demirdi də, hamısı yağış yağır. Hissiyası da kimi pastaya da hər şey olur. Buz olur, buz olur. Göydə elə buradan su gedir, iyi qonuna buz olur, qapı açılmır. Allah bəlanı versin İlham Əliyev. Allah bəlanı versin İlham Əliyev. Baxın, ay millət, keçilərə... Keçilərə saray tikən İlham Əliyev. Bax. Kirayədə qalın. Necə bu kirayənin pulunu qazanmalısan? Bu qaz yandırsan, ışıq yandırsan, bu kommunal borcları var. Bir ölkədəki vətəndaş bu gündədir. Deməli, prezident kişi deyil. Hökumət yoxdur, devlət yoxdur. Baxın, ay millət. Əskərlərə bax. Barmaq. Barmaqlarını da kəsir. Əlində deyirsən qabar var. Əlində qabar var. Deyirəm ki, mən vəziyyətim nə vəziyyətdədir? Bəs uşaqlar üçün o odunca gətirməsən, bəs soyuqdan donub ölərlər axı. Bəs o vəziyyətdə mən məcburiyyət qarşısında soyuq olan kimi donub işlətmək mümkün. Gəl buna əlcək qapısın. Aya, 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 Allah, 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 aya, aya, aya. Bir dənə Ermənistanda belə adam var mı? Qaçqın da getdilər, o boyda. Bir dənə belə yerləşdirilən oldu mu? Bir dənə Gürcistanda, dünyanın harasında belə bir ailə var. Bir də əməyə göstərin də. Buna baxa, boğ. Ürəyim ağrı, baxa bilmirəm. Dəhşətdir. Baxın, yerdə oturub yiyəcəklər. Qartof soyutmaq. Avtobusda böyüyürlər. Soruşur, böyüyəndə nə olacaqsan? Deyir ki, avtobus şoförü. Allah, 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 İlham Əliyev. İlham Əliyev, İlham Əliyev. Oy, boy. İndi bax, o icra başçısı hər rayonda var da, deyək ki, 50 nəfər belə ailə var. Hər rayonda 50-100 nəfər belə ailə var. Hər rayonda. İcra başçıları sərvətinin yarısını, hələ başqa məmurlar demir, amma rayonda. Təkcə icra başçısı, sərvətinin yarısını satıb bunlara, belə ailələrə xərcləsə, belə qazilər də var, belə qazi olmayan ailə. İnanın ki, rayonda o qədər də problem olmaz.
Buna baxın, məşqçi. Məşqçi də uşaqlara futbol dərsi keçir, internat uşaqlarına. İnternat uşaqlarına. Və basıb uşağı gör nətər döyür. Qardaş, hara gedirsən, başın qapazlıdır. Azərbaycanda hara gedirsən, başı qapazlısan. Baxçıya get, başı qapazdır. Nə bilim, yox elə, gəlin götürə elə bu, ana bətinində olan da. Deyilər, zırrama oğlu zırrama. Hamilə qadının 4-5 aydan sonra cinsi əlaqədə olmadı, həkimlər deyir olma. Bilet, ayı kimi araqdan vururlar, düşürlər hamilə qadını, arvadının üstünə şaqqa-şaq. Uşaq da istər-istəməz tram alır ana bətinində. Odur bax, bizim deputatlar, məmurların bəziləri. Ana bətində olanda anası erməni ilə o qədər cinsi əlaqə girib, dan qadaraq, şeyinin başı bunun başına deyib olub trama. Siyavuşudur, gəni şey, o Zahid Oruçdur, o birisilə. Dəyəli vətənlərim, dəyəli soydaşlarım. Sonra anadan olursan, pul verməsən olanmazsan, nə bilim, nə zülümlərlə evdə, nə bilim, nə mamaça çağırarsan, nə çağırarsan. Sonra uşaq olan kimi dızza, mızza, elə başı qapazdır, baxçıya get qapazdır, məktəbə get qapazdır, əskəriyə get qapazdır, inusta get qapazdır. Ay, qardaş, budur bax, budur bax, gör nə tər döyür uşağı, məşqçidir, bax. Mən başa düşmürəm, bu hardan götürülür ki, uşaq uşağa badanoşka verdi, ya futbol oynayanda biri o birinə dəydi, yıxıldısa, məşqçi gəlib, günahkarı döyməlidir mi? Yoxsa belə qırmızı kartsad mı göstərməlidir? Buna bax. Bu futbolda oynayırlar. Əla. Əla. Hanı, görə nətər oynayır. Biraz pis çəkilib. Qoy, biraz belə göstərim sizə. Baxın. Elə göstərim ki, aha. Baba, o oynayırlar orada. Hələ ki, pis deyil. Olur, hə. O da yıxıldı. Hop, badanoşka verdi. O ona badan. İndi gəlib gör nə döyəcək. O da onunla məşqçi gəlir. Bu onu vurdu ki, niyə badanoşka verdin? O qapçıdır nədir o göy. O da məşqçi gəlir. Bax, yekə kişi gəlir. Bax, bir-iki qapaz. Şillələr. Şillələr. Bu da bax, ağsaqqal şillələr. Bax, bax. Ağsaqqal kişidir. Bax, məşqçidir. Bu da baba döyə-döyə də aparır. Baba. Şillələrə bax, bax, bax. Şillələrə bax, yıxıldı uşaq yerə bax, bax. Sonra da deyirlər uşaq öldü. İndi bu uşaqlar kimdir, bilirsinizmi? Bilirsinizmi kimdir bu uşaqlar? İnternat məktəbləri var, ha? Mircəfər də apardı, qoydu uşağını, ha? İnternat məktəbini. Orada futbolçu kimi hazırlayırlar. Olan hamısının Nayomnik kimi, bir səsinin Nayomnik kəşfiyyatçı kimi, bir səsinin Killer kimi, bir səsinin futbolçu kimi hazırlayırlar da. Bir səsinin sifətini dəyişib, hansısa bir yurt dışı operasyonlara soxacaqlar, nə əməliyyatlara. Dəyərli əmədəm, Neftçalada bir sahibkar öldürüldü. Neftçalada bir iş adamı öldürüldü. Bu iş adamını icazə verin ki, bunun aydın məsələdir, Vilayət Eyvazov öldürübdür. Aydın məsələdir, Vilayət Eyvazov öldürüb. Amma bunun ölüm səbəbini, niyə öldürüblər, bunu sabah deyəcəm sizə. Niyə öldürüblər? Alo. Mənim qardaşım, iş olsun. Sağ ol, qadam, sağ ol. Göstərim mi? Göstər, göstər. Buyurun, dəyərli əmədələrim, Erşad. Axşamınız xeyir olsun. Bir dənə qısa, bilirsiniz, mən qısa danışıram axır vaxtdan və ölənə qədər də danışacağım. Deməli, sosial şəbəkələrdə bəzi insanlar var ki, o vaxtında şeyi görübdü, piyaninanın adı, köylərin adı görüblər. Bəzi geri zəkalılar, yarı zarafat yeri geçsə yazırlar ki, kaş mən də vaxtında boyun olardım, keç olardım. Ya, mən elə demirəm. Mən deyirəm, sizin hamınızın arıvadınızın ağzına verin. Bax, söyləni tükənlər, o şəraiti orada yaradanlar, nazirlər, millət vəkilləri, icra başçıları, qəhbənin balaları. Niyə siz yaxşı yaşamalısınız? Niyə biz qoyun olmağa razıyıq? Niyə biz keçi olmağa razıyıq? Amma neft gəlirlərimizi, sokar gəlirlərimizi istəmirik. Qızıl yataqlarından gələn gəlirləri istəmirik. Bu, millətdə xalqa aid olan tərəfim idi. İndi özümə görə deyirəm. Əlin ağıyıb, anam var, nazının ağzına verin. Əlin ağıya iki dənə gəlinimin ağzına verim. Əlin ağıya arvadımın ağzına verim. Sənin arvadımın ağzından çıxardım, vilayətin arvadının ağzına verim. Vilayətin arvadının ağzından çıxardım, Kamran Əliyevin qəhbə qızlarının ağzına verim. Qəhbənin balaları, ölkədə niyə qanunlar işlədir? Hə? Mə
məhkəmə bazarı, polis bazarı, hər yerdə monopoliya, qəhta balalarımız hamısı kayıp edir Avropalarda. Hə? Niyə? Niyə sizin balalarınız, qəhta qızlarınız yapıyor çoban? Bazar günüdür, bana işləyirəm, daha bana bir seri yazacağım. Niyə mən bazar günü vaxtımı ailəmlə uşağımla keçirməyim? Yaxşı yaşayıram, gəlmişəm pul qazanıram, amma bu belə bir pisliyə mənim özümün ola bilərdi, müdür ola bilərdi, mən yeşiləməliyəm ki. Gecə gündüz pizzadakı karokkoda, niyə? Qəhbənin balaları. Əlin ağzını yenidirəm, arvadımın anamını aklına verin. Sənin oğlanların iş adamıdır. Londonda futbol klubu saxlayırlar, nə bilim, binədə akvalizm park saxlayırlar, nə saxlayırlar, vilayət evi odur. Narkoman oğlumun arvadımın ağzına verin, nə də deyim? Qəhbənin balaları, söylemek istəmirəm də, gedib həyatımı yaşamaq istəyirəm. Amma deyirsiniz ki, yox, yaşam hər gün çıxın öz kanalında, Qabilin kanalında arvatlarımızın ağzına versin, qızlarımızın ağzına versin, verim. Prins baba, mənə prins baparırlar ki, yox, birdən Elşadın işi düzələr ayıbdır. Qəhbə balaları, qafon öz haqqımı istəyirəm. Mən nə dövləti şantaj edirəm, nə kanala satıram, mən öz halal haqqımı sizi Sağ ol. Bəli, Cavanın 360 minlik, 400 minlik malını, mülkünü alıblar əlindən. Ha, həmən vaxtda dollar 70 qəpik idi də. Həmən bunun Elşad bəyin 2 dənə evini əlindən alanda dollar 70 qəpik idi. 360 min manatlıq hesablayanda gəlir yarım milyon pul idi. Yarım milyonluq evlərini almışsınız, verin, qaytarın, verin də. Niyə qaytarıb vermirsiniz ki? Dəyərli vətəndaşlarım, dəyərli soydaşlarım, görürsünüz necə aşınacaqlı vəziyyətdir. Deməli, mən bundan sabah danışmaq istəyirəm. İlham Əliyev, Ərdoğan da dedi, öz də belə genələ-genələ dedi Ərdoğan, İlham Əliyev milyardlarla sərmayə qoyub Türkiyədə tikinti tikdirəcək. Yəni, dəyərli vətəndaşlarım, Türkiyədə necə deyim, minlərlə ev tikəcək, də 100 minlərlə ev tikəcək. Bunun dəqiq göstəricilərlə istəyirəm sabah sizə təqdim edeyim. Yəni, Azərbaycan milyon dollarlıq ilkin olaraq tikintiyə pul ayırdılar. Hər yerə pul ayırırlar. Tikintiyə, keçiyə, nə bilim, petuğa, itə bir dənə xalqa pul ayırmırlar. Dəyərli vətənlərim, kafir dediyiniz ingilislər, baxın, Londondur, London. Hani müsəlman ölkələrinin Nadir hallarda belə meydanda olurlar. Baxın, Londonda toplu halda namaz qılmaq, Londonda bütün küçələr doludur, Londonda İngilislər Londonda deyiləmə bütün küçələri doldurublar. Bax, hamısı millətdir, bax, millət. Fələstin üçün gör, orada məzlumların qanı axmasın deyə. Londonda bax, bütün millət, bax, şəhər, hamı milyonlar meydandadır, milyonlar. Bax, milyonlar meydandadır. Milyonlar meydandadır Londonda, bütün şəhər küçələri axışır ki, orada məzlumlar ölməsin. Deməli, dəyərli vətəndaşlarım, dəyərli soydaşlarım, İlham Əliyev, deməli, burada baxaq, İsfəndiyar Vahabzadə gözəl deyir, ha, baxaq, gözəl deyir, ha, baxaq, baxaq. Öz ərazimlə, Azərbaycan... Baxaq. Paşinyan deyir ki, mən 29-dan razılaşıram, öz ərazimlə. Azərbaycanın da ərazisini mən tanıyıram. 86 min kvadrat kilometr. Dağlıq Qarabağ bunun dağında olmaqla. İndi bu deyir ki, Paşinyan özü istəyən Putin də buna hədə qorxu gəlir ki, sabah Azərbaycanın qızışlarıram, salaram sənin üstünə, filan yerdə əlindən alınlar. Əgər biz bilsək ki, dünya da üstümüzə gəlir, nə bilim, Amerika, NATO üstümüzə gəlir, əgər Rus göstəriş versə, onu da gedərik biz. Azərbaycan tam məhvinə qədər gedərlər, tək Rusa xoş olsun. Bəli, tək Rusa xoş olsun. Hər yerə, hər kəsə girər İlham Əliyev, hər kəsə savaş açar. Bütün xalqı, devləti məhvə sürüyər, tək Rusa xoş olsun. Baxın, bilmirəm bu zarafatdır mı, yoxsa gerçəkdir mi? Mən elə gəlir gerçəkdir. Ləpənin kilosu 34 manat. Ləpənin kilosu 34 manat. Mən başa düşməyəm, bəs bu qozun vaxtı olanda...
Bu Kemalədinər fındığı qozu qoymurlar, maşınları sökürlər, tökürlər, maşınlardan qozları yığırlar. Vəzirovun səptiyi qozlar tonlarla məhsul verir, tonlarla, 10 tonlarla məhsul verir Vəzirovun qozları. Hər qoz neçə yüz kilo məhsul verir, gör orada 10 minlərlə qoz ağacından gedir, bəlkə də minlər ya 10 minlərlə. İndi bax, mən deyəndə Vəzirovun qozlarına kamera qoydular, 3 dənə nazirlik qoruyur, Vəzirovun qozlarına artıq İlham Əliyev yiyir, İlham Əliyevin şirkətləri yiyir. Sabə inanmırdınız, baxın, qozun kilosu 34 manat. And ol Allaha, Avropada ləpənin kilosu 5-6 evrodur. O dünən də aldım, paxlava pişirdilər. Yəni, 5 qozun kilosu, deməli, qoz 3 evro yarım idi, kilosu belə götürən təmizləmiş, 7-8 evrodur da. 7-8 euro, yarım kiloluğunu aldım. Mən 4 euro neçə sentə dünən aldım. Yarım kiloluq hazır ləpə. Gedib gətirə də bilər amma. Gedib gətirə də bilər. 4 euro neçə sentə aldım. Yəni, bir kilosu qoy olsun 8 euro. 9 euro. Azərbaycan pulla eləyir 15 manat, 16 manat. Necə Avropa, Azərbaycanda qoz ola? Almaniyada da qoz var, çoxdur. Amma heç kim yığımı yığmır. Onu hamısı köllərdə qarğalar yiyir. Alman pulunla alıb yiyir qozu. İndi bəzi qaçqınlar zadarada, arada bir bəzi vaxtlar ağacın başına çıxmamaq şərtindən divinə tökülənini yığmaq ixtiyarı var. Ağaca çıxmaq üçün ağac da sığortalı, adam da sığortalı olmalıdır. Deyilən mədələrin, dəyəli soydaşlar. Ancaq bir şey deyim sizə, bu Almaniyada qanunlar o qədər güclüdür ki, məsələn, Azərbaycana 170 min adam deyirlər Almaniyadadır. Eləcə də Fransada qanunlar güclüdür. Yəni 800 min Azərbaycanlı Avropadadır. Bu, necə deyirlər, ciddi qanunlara rəyət eləməyi bacarır Azərbaycanlılar. Yəni, 1 milyona yaxın Azərbaycanlı bu qanunlara rəyət eləyirsə, təkcə Avropada, demək ki, Azərbaycan xalqı da bu qanunlara rəyət eləyə bilər, dəyərlən vətənlər. İndi sözüm indi ondan yoxdur. Niyə görə qozun ləpəsi Almaniyada Azərbaycan pulundan 15-16 manat, yəni avro ilə 7-8 eurodur, ya 9 eurodur, ancaq Azərbaycanda 34 manat, yəni 17 eurodur. 2 qat artıq bahadır, 2 qat artıq. İki qatdan artıq bahadır qozun ləpəsi. Niyə? Niyə deyələmir? Niyə olmalı? Bax, yenə bu iş başındadır. Hacı, şimdi səhbəli bir yaz. Çək dala. Muhammed kilə elədi. Oh. Cəbrəil bu nə vəzdi, bu nə karibandı? Oh. Dönüb Cəbrəilə dedi, yav axı, oh. Bu nə karibandı, bu nə malçar o? Gəlib qeybidən səs. Dayan ya peyəmbər, dinan! Cırılıb qoltuğun adı. Gör nə qədər tərriyə-tərriyə bu uşağı hürdürürlərsə, qoltuğun altı çürüyüb, sapları çürüyüb, qoltuğun altı cırılıb, bax. Özdə arada bir belli, bax. Elə bir o buğa ki, belə nəfəs alır, o bir hansısa bir çəkişmədən sonra. Belə bir bərabər, oh eləyir. Yan ya peyəmbər, dinən! Dayancaq peyəmbər durub qafilə. Biri gəldi o lohilərdən ələ. Yazılmışdı onda bedun ekilə. Əlinin kəmallatı xoşxətt ilə. Edib səzdə toho bilə fasilə. Gətirdi cinə Cəbrəil dinə. Cəbrəil dedi ki, ördükün bir vərəqdür hələ. Qalındır bu dəftər dinən. Yox, pul basana bak. Pul basana bak. Değerlemeden. Değerlemeden. Pul basanı gördünüz mü Cive? Baba yazdım şu an buna göre hürdürürmüş. Cive pul basana bakın. Baba pul basana bak. Baba hop cibine pul basırlar. Bak gördünüz mü? Baba o da bak cibine pul basırlar bak.
Deməli, Cəbraili zadı çağırıblar, Əzraili, əməlli başlı söhbət edilmişlər. Ey cahanlıqdan. Dəyərli mədənəm, efiri yekunlaşdırıram. Deməli, yekunlaşdırıram efiri, dostlar, dəyərli vətənlərim. Bu nə idi burada? Bir dənə şeyimiz qalıb bura baxaq. Xəbərlər çoxdur, dəhşət xəbər gəlib, amma mən bu xəbərləri sabah verəcəyəm. Mən kişi kimi söz dedim ki, baxış sayımız 3000-i keçsə, baxış sayımız 3000-i keçsə, burada verəcəydim xəbəri. Çox sensasiyalı bir xəbər var idi. Baxış sayımız 3000-i keçməyib deyə, mən bunu artıq sabah efir başlığına qoyacam bu xəbəri. Çox dəhşətli bir xəbərdir. Xəbərdir, çox dəhşətli. Yəni, məni Qarabağ üzrə, məni çox haqlı çıxardan, İlham Əliyevi də itin götünə soxan belə bir dəhşətli xəbərdir, dəyərlən vətənlərim, dəyərli soruşlar. Deməli, qaça-qaç burada mənə xəbər gəlir. İsrail ordusu Livandakı Hizbullah hərbi infrastrukturuna, o cümlədən hərbi komplekslərə zərbələr indiribdir. Bundan əlavə Livandan İsrail istiqamətə 15 raket atıldığı da deyilir. Yevlaxda gün orta saatlarında şəhərin mərkəzində 32 yaşlı kişi güllələndi, güllələdilər. Şəhərin mərkəzində 32 yaşında kişini deyil. İlham da Dövlət Təhlükəsizlik Xidməti, Xarici Kəşfiyyat, İlham Əliyev də bax xaricdə bizi belə güllələtdirir, bax. Mirzəliyə belə güllətmişdi, bax Mirzəliyə. Mirzəliyə belə güllətmişdi. Əziz əmədən, birisi də mən saat yarım efir aparıram. Mən 20 dəqiqədən artıq mən efirdə gecikmişik, yenə deyə efirdə çox aparı. İstəyirəm saat yarımdan o tərəfə keçməsin efirlər. Dəyərli əmədən, burada xəbər efir zamanı çox göndərdiniz. Çox göndərdiniz xəbər. Dostlar, sorğu hansı hüquqlarınız pozulur? Görək Azərbaycan nə deyirlər? Sizə baxmayır. Dizinizin sizə baxmayır. Başı qarşıb Qarabağa, söhbət ondan gedir. Bizə də baxmaq lazımdır. Pensiyonlar nə belə qalıb pensiyonlar? Azərbaycana baxsın, bəlkə biz 5000 pensiyonlar qalıb qalmır. Hə nə olar, bir üçün 500 manat var, heç olmasa kvartal pulu vəsli, işıq pulu rahat işlətsin, qazı rahat işlətsin. Yox, bir yandan pulu alıram pensiyanı. O yandan pulu verim, gedir hükümetin özünə kamun alır. İşıq, su, qaz, mənim, nə. Mən ne, ölmək yaxşıdır onunla. Belə yaşamaqdansa ölmək yaxşıdır. Öyle Azərbaycanda bir hüquqlar pozulur da. Hansı hüquq qalır ki, hara götürür, pozulur. Yəni, bir şey tələb edilir, bacara bilmirik. Mən elə bilirəm, getdikcən bu hüquqlar yaxşılaşır insanlar üçün. Getdikcən nəsə görürsən ki, sən sənə lazım olan istədiyini daha rahat. Bunu qoca dollağına tökəsiz, bunu qoca ağzına verəsiz, qoca ağzına verəsiz. Hüququmuz pozulub. Gərək hüququmuzu bərpə eləyək gedirik torpağımıza bir. Nəsə, götə girən də var, girməyən də var. Uzun sözün qısası, sabah sensasiyalı xəbərimi də sabah çatdıracağım. Bəyənin dostlar, qabili bəyənməyən insan olmaz, olsa da o şəxsdə vicdan olmaz. Ermənistan savaşa hazırlaşır, bəli, Azərbaycan da savaşa hazırlaşır. Ermənistan, Fransadan, texnika, əslində qalsa Ermənistan özünü müdafiəyə hazırlaşır, belə deyir. Ermənistan özünü müdafiəyə hazırlaşır, bizim efirlər yalandan deyir, Ermənistan savaşa hazırlaşır. Bəli, özünü müdafiəyə hazırlaşır. İlham Əliyev də sərhəddə oyuz aşmağa, Zəngəzur savaşına hazırlaşır Putinin əmrinlə. Əziz əmətələrim, bütün hallarda İlham Əliyev üçün savaşmayın. Bu heç vaxtı şəhidlik demək deyil, vətən savaşı demək deyil. Bu sadəcə Putinin Əliyevin oyunlarının qurbanı deməkdir. Bacarırsınız Əliyevə qarşı savaşın. Bacarırsınız hamınız vətəndaşlıqdan imtina eləyin. Bacarırsınız sosial şəbəkələr üzərindən etiraz eləyin. Bu yaxın vaxtlarda qoyun mühacir hökumətimizdə təsdiq olsun, tanınsın, müəyyən dərəcədə gücümüz, qüvvətimiz də olacaq. Üstəlik də Rusiyadakı gedişat da onu göstərir ki, Putin son anlarını yaşayır. Son həftələrini, son aylarını yaşayır Putin. Gedişat bunu göstərir. İndi savaş düzdür, fırlanacaq, Çinə, Hindistana gedəcək, başqa yerlərə gedəcək. Ancaq biz Qafqaz azad olacaq. Azad olacaq. Dəyərli vətənlərim, dəyərli soydaşlarım,
Sabah keyfimiz möhtəşəm olacaq. Mən elə indidən gələn xəbərlərdən deyə bilərəm. Sadəcə yayımı bəyənin və paylaşın. Sabahçı yayımızı da izləməyi unutmayın. Sağ olun, salamat qalın.